Azərbaycana əsl təhlükə xaricdən yox, daxildən gəlir. Mənim gördüyüm və hiss etdiyim budur ki, hansısa qüvvələrin apardığı gizli siyasət nəticəsində ölkədə kütləvi psixoloji dəngəsizlik mühiti yaradılır. İnsanlara güvənsizlik duyğusu aşılanır. Buna nail olmaq üçün... Buna nail olmaq üçün məhkəmələrdə, hüquq mühafizə orqanlarında, xüsusilə də polisdə rüşvətxorluq, cəzasızlıq mühiti, dövlət idarələrində məmur özbaşınalığı, süründürməsilik normaya, adi həyat tərzinə çevrilir. Bir sözlə, toplumda gələcəyə inamsızlıq və qeyri-müəyyənlik hökm sürür. Bu yolla xalqa aşılanır ki, o müstəqil olmaq, özünü idarə etmək qabiliyyətində deyil. Qarabağın azadlığı ondan asılı deyil. Ölkə daxili vəziyyət, seçkilərin taleyi, demokratik dəyərlərin oturuşması qanunçuluq hansısa xarici qüvvələrdən asılıdır. Bunu kimlərin etdiyini bilmək üçün bu vəziyyətin kimə xeyir gətirdiyini və ya gətirəcəyini bilməliyik. Dostlar, sizcə bu vəziyyət kimə, hansı qüvvələrə, hansı dövlətlərə xeyirlidir? Nəticədən faydalanacaq tərəf kim olacaq? Mən bu sözləri 14 oktyabr 2016-cı ildə demişəm. O gündən eyni xətti davam etdirirəm. Azərbaycana əsl təhlükə xaricdən yox, daxildən gəlir. Mənim gördüyüm və hissetdiyim budur ki, hansısa qüvvələrin apardığı gizli siyasət nəticəsində ölkədə kütləvi psixoloji dəngəsizlik mühiti yaradılır. İnsanlara dözümsüzlük, güvənsizlik duyğusu aşılanır. Buna nail olmaq üçün məhkəmələrdə, hüquq mühafizə orqanlarında, xüsusilə də polisdə rüşvətxorluq, cəzasızlıq mühiti, dövlət idarələrində məmur özbaşınalığı, süründürməsilik normaya, adi həyat tərzinə çevrilir. Bir sözlə, toplumda gələcəyə inamsızlıq və qeyri-müəyyənlik hökm sürür. Bu yolla xalqa aşılanır ki, o müstəqil olmaq, özünü idarə etmək qabiliyyətində deyil, Qarabağın azadlığı ondan asılı deyil, ölkə daxili vəziyyət, seçkilərin taleyi, demokratik dəyərlərin oturuşması, qanunçuluq hansısa xarici qüvvələrdən asılıdır. Bunu kimlərin etdiyini bilmək üçün bu vəziyyətin kimə xeyir gətirdiyini və ya gətirəcəyini bilməliyik. Dostlar, sizcə bu vəziyyət kimə, hansı qüvvələrə, hansı dövlətlərə xeyirlidir və nəticədən faydalanacaq tərəf kim olacaq? Salam əsləm vətənlər, dəyər dostlar, hörmətli xanımlar və bəylər, Azər Firdim canlı yayındadır və mövzumuz həmişə olduğu kimi tərtər genosididir. Əsləm vətənlər, dəyər dostlar, bu məsələ məntiqi sonluğuna çatana qədər 3 ay mı, 5 ay mı, 5 il mi, 10 il mi Azər Firdim bunu gündəmdə saxlayacaq. Əsləm vətənlər, dəyər dostlar, ey möhtəşəm Azər Firdim ailəsi, ey gözəl millət, biz bu məsələləri araşdırdıqca yeni-yeni məlumatlar ortaya çıxır və düşmənlər də, rəqiblər də hər kəs öz səhvini müəyyənləşdirir. Yəqin siz görürsünüz, son vaxtlar sosial şəbəkələrdə bizə qarşı qara yapmaq kampaniyasına başlayıblar. Güya ki, biz Türkiyədə nə bilim, oxuyanların vəzifəyə gəlməsində mane olmaq istəyirik. Güya biz Qarabağ qəhrəmanlarını ləkəliyirik və s. Əvvəldə, bəri başda mən deyim ki, nə Hikmət Həsənovu, nə o Babək Səmitlini, nə Nəzməddin Sadıqovu, nə onun bacısı olsun, nə bir başqaları mən şəxsən tanımıram. Şəxsən diri-diri gördüyüm yeganə adam Xanlar Vəliyev, o da peşəmlə bağlı
vəkillik fəaliyyətim zamanı rastlaşmışıq. Müəyyən şikayətlər eləmişəm onu baş prokuror müavini olanda. Dostlar, adamlar o qədər ləyaqətlərini itiriblər ki, özləri boğaza qədər zibil içindədirlər. Klana nökərçilik eləyirlər, elə bilirlər ki, hamı onların tayıdır. Və başlayıblar efirlərdə, müəyyən bilirsiniz, adamlar var bu şayəni yaymağa. Görürsən, bu şayəni yaymaqla öldürülən 14 adam diriləcəkmi? Zorlanan Azərbaycan əskərinin zorlanma prosesi geri mi qayıdacaq? Kimliyindən asılı olmayaraq, müharibədə, bu 44 günlük müharibədə, göstərdiyi qəhrəmanlıqdan asılı olmayaraq, hər bir adam, əsən vətənlər, məsuliyyətə cəlb olunmalıdır əməlinə görə. Kimliyindən asılı olmayaraq, belə olmayacaqsa, Azərbaycanı çox dəhşətli günlər gözləyir. Bunu da mən buradan deyirəm, hamı qulağının ağzını eşitsin. Bugün əsən vətənlər, yəqin başlıqdan görürsünüz, Babək səmitliyi ilə bağlıdır. Niyə Babək səmitliyi ilə bağlıdır bugünkü müzakirəmiz? Bəlkə də verişimizin müəyyən bir hissəsi onunla bağlı olacaq, amma mən bugün səhər tezdəndən Babək səmitliyinin yaxın bir adamından bir məlumat aldım. Onu da bəri başlığınızda deyim ki, mənim sizə verdiyim məlumatların heç biri anonim deyil. Mən özünüzdə görürsünüz bəziləri ki, anonim məlumat qəbul eləmirəm. Adam əgər özünü demirsə, telefon nömrəsi gizlidirsə, mən onların verdiyi məlumatları qəbul etmirəm və buradan da səsləndirmirəm. Və mənə belə məlumatlar gündə yüzlərlə gəlir. Amma buradan elan elədiyim bütün məlumatların mənbəyi var. Onların telefon nömrələri məndədir, adları, soyadları məndədir. Bir çoxu ilə görüntülü danışıram, müəyyən şeyləri, müəyyən sual cavabdan sonra, aydınlaşdırdıqdan sonra mən sizə təqdim edirəm. Babək səmətli barədə əslən vətənlər bizə bir məlumat verildi. Ona görə bugünkü mövzumuzun adını mən belə qoydum. Babək səmətli vətən xaini, öldürülən, yəni aradan götürülən şahid, yoxsa şantaj qurbanı. Mən bilirəm ki, Babək Səmidlinin yaxınları ailə üzvləri də bizi izləyirlər. Mən onlardan ailə üzvlərindən üzr istəyirəm dönə-dönə ki, olmuş hadisələri biz Babək Səmidlinin iştirakı ilə olan hadisələri xatırlatmaqla onları incidirik, mən başa düşürəm. Mən gözəl başa düşürəm və Babək Səmidlinin bir çox yaxın qohumları ilə də mənim təmasım var, onu da biləsiniz. O ailədə nə baş verir, o tayfada nə baş verir, köçədə bu barədə nələr düşünürlər, bunu mən əla bilirəm. Ona görə də üzr istəyirəm onların istəyimizə görə. Lakin məcburuq. Lakin məcburuq onları deməyə. Çünki ingilislərin mən çox tez-tez sevə-sevə təkrarladığım bir atalar sözü var, deyə faktlar amansız olur. Ona görə də incimək lazım deyil. Mən buradan Babək Səmidlinin ailəsinə, övladlarına da müraciət edirəm. Gəlin ələdə verək Babək Səmidlinin faciəsinin əsas səbəblərini və onu qətlə yetirən namussuz adamları, qatilləri üzə çıxaraq. Kimdir Babək Səmidli? Mən onu tanımamışam, amma Babək Səmidlinin çox yaxın bir adamı mənə bu məlumatı göndərib. Diqqətən xahiş edirəm qulaq asın. Bəyənin, paylaşın ki, daha çox insan burada baş verənləri bilsin, əslən vətənlər, sizdən çox xahiş edirəm mən. Babək Səmidli əslən Göyçaydandır. Mən onu bu tanımamışam, mənə bu yazılan mətindən soxuyuram. Sovetlər dönəmində bölgədə yaxşı ad çıxaran tanınmış zavod direktoru Səmid kişinin nəvəsidir. Atası isə yeyib içən kişi olur və sonralar çox kəsibləyiblər. Babək Türkiyədə Quru Qoşunlar Akademiyasında təhsil alıb. Lakin hərbiçidən daha çox Nurçu kimi dönüb Azərbaycana. Lakin hərbiçidən daha çox Nurçu kimi dönüb Azərbaycana. Əmisi Rauf onun yoldaşı Nurçuların bölgə liderlərindən olub. Əgər burada gedən məlumatla yanlışdırsa xahiş edirəm,
Babək bəyin yaxınları zəng edib deyə bilərlər ki, bu məlumat yanlışdır. Onun Rauf adamısı var, yoxdur, mən bilmirəm. Bunu mənə verən adam bəlli adamdır, bu məlumatları verən adam. Telefon nömrəsi məndədir, adı soyadı məndədir. Yəni, istənilən vaxt mən düz demişəm hamıya. Mənə bir dənə yalan məlumat kim versə, onu mən dərhal bir ifşa edəcəyəm, qoy qarşı tərəf görsün ki, onun haqqında dezinformasiya yayan kimdir. Rauf onun yoldaşı Nursuların bölgə liderlərindən olub. Göyçayda böyük bir Nursu şəbəkəsi əmələ gəldi. Babək Səmidlinin qohumları repetitor kimi güya dərs keçirdilər. Əslində isə Nursuluğu təbliğ edirlərdi. Babək Səmidlinin həyatında dönüş Hikmət Həsənovla bir hərbi birlikdə fəaliyyətə başladıqdan sonra yarandı. Babək aprel döyüşlərində iştirak edib və yaralanıb, vətənpərvər olub, onu danmaq olmaz. Ailəsində uşaqlar da çox vətənpərvər böyüyüblər. Amma Babək sadəcə ziyalı hərbici kimi öldürülən adamların ailələri ilə danışıqlarda istifadə edilib. Ola bilsin ki, Nurçu olduğunu bilib, daima şantaj ediblər. Ola bilsin ki, Nurçu olduğunu bilib, daima şantaj ediblər. Ola bilsin ki, bu əməllərin törədilməsində ondan məharətlə istifadə ediblər. Çox maraqlıdır ki, ailəsi də onun istifadə edilib, aradan götürüldü qənaətindədir. Təkrar edirəm, bunu mənə yazan Babək Səmidlinin yaxın bir adamıdır, hərbiçidir, çox yaxındır, ailələrini gözəl tanıyır. Babək Səmidliyə çox böyük hürmət olub adamın. Mənə zəng elədi, çox xahiş elədi ki, Babək Səmidlinin haqqını müdafiə eləyək, onun başına gələn müsibətləri də xalqa çatdıraq və onu da məhz tərtər genosidinin qurbanı kimi tanıyaq. Mən təbii ki, o hərbiçi dostumuzun sözün mövqeyinsə çatdırıram, amma yazdıqları çox önəmlidir. Ola bilsin ki, Nurçu olduğunu bilib, daima şantaj ediblər və əmənlərin törədilməsində ondan məharətlə istifadə ediblər. Çox maraqlıdır ki, ailəsi də onun istifadə edilib, aradan götürüldüyü qənaətindədir. Babək Səmidlinin ölümündə də ciddi və şübhəli məqamlar vardır. Belə ki, onu ölümündən bir gün qabaq evə göndəriblər ki, get ailənin yanına. Xahiş edirəm, paylaşın. Baxmayaraq ki, ailəsi onun gələcəyini heç gözləmirmiş və görüblər ki, gəldi. Və burada bu məlumatları Əsən Vətənlər mən oxuyuram, bir daha müradət edirəm Babək Səmidlinin ailə üzvlərinə. Mən bilirəm ki, onun çox qeyrətli övladları var. Burada da yazıldığı kimi çox vətənpərvər oğlu, deyəsən, iki oğlu var deyəsən, eşitdiyimə görə, dəqiq mən bilmirəm. Amma burada gedən məlumatlar hansı yanlış olsa zəng eləyib desinlər ki, bu yanlışdır. Səhər tezdən çox erkəndə ala toranda durub hərbi hissəyə qayıdıb. Halbuki getməməliymiş. Onu evə göndəriblər. Evə də gəlməli deyilmiş. Ailəsi onu gözləmirmiş. Amma gəlib. Gələndən sonra onu çağırıblar. O hərbi hissəyə qayıdıb. Həmin gün saat 12:13 arası xəbər gəldi ki, gəlin meydinizi aparın. Babək Səmidli ölüb. Ermənilərlə əsir ya meyit dəyişdirmək məsələsi var imiş. Tədbirdə iştirak edəcək heyətin içərisində Babək Səmidlinin adı olmayıb. Meyitlərin dəyişdirilməsində bir mayor iştirak edəcəkmiş. Lakin mayorun yerinə Babək Səmidli göndərilib. Sonra da bu məmmalı şəkildə aradan götürülüb. Baxmayaraq ki, o ərazini Babək Səmidli öz əlinin içi kimi bilirdi və demək olar ki, o ərazidən mina təmizlənmişdi, amma onun ayağı qırılıbmış. Lakin necə olub bu proses? Dəqiq demirlər. Kim mayorun yerinə Babək Səmidlini göndəribsə, onlar da onu aradan götürüblər. Onun ailəsi də bu fikirdədir. Ermənilərlə görüşdə ruslar da iştirak ediblər. Orada ermənilər Artsaq Respublikasının ulduzu olan pagonlarda gəliblərmiş. Babək onların pagonları söşdürüb ki, biz Artsaq filan tanımırıq. Lakin məmmalı şəkildə də aradan götürülüb.
Biz əminik ki, onun ruhu çox narahatdır və həqiqət ortaya çıxmalıdır. Mən bu məlumatı bizə göndərən soydaşımıza, zabit qardaşımıza minnətdarım, çox sözün təşəkkür edirəm. Hər halda mən başa düşürəm ki, dünyasını dəyişən bir adam haqqında mənfi fikirlərin söylənməsi təbii ki, o ailənin üzvləri narahat edir, lakin xahiş edirəm, o ailənin üzvləri də bizi başa düşsünlər. Başa düşsünlər ki, məhz Babək Həsənlinin iştirakı ilə Azərbaycan əskər və zabitləri öldürülüb, onların qanı batırılıb, zərər çəkmişdə pulla əl almağa cəhd edilib. Babək Səmidli bu işlə də iştirak edib. Babək Səmidli məhz işgəncə prosesində iştirak edib, görüb, xəbər verməyib, vaxtında üsyan eləməyib. Səbəbin burada dəxli yoxdur. Onu şantaj mı ediblər? Nurçuluğa görə. Nəyə görsə deyə bilmərəm. Bu onun öz işidir. O haq dünyasındadır, biz nə haq. Amma burada bu verilən məlumatın nə dərəcədə doğruya yanlış olduğunu hər halda onun yaxın qohumları və ailə üzvləri bilir. Mən bir daha müraciət edirəm. Babək Səmidlinin övladı, ailələri, ailəsi, həyat yoldaşı və yaxınları bu məsələ ilə bağlı bizim efirdə fikir bildirə bilərlər. Hər halda yenə deyirəm, mənbə dəqiqdir məndə. Adamı şəxsən tanıyıram. Telefonlar var məndə. Bir məlumat yalan olsa, mən o adamı ifşa edəcəm. Və mənim özümün gəldiyim nəticə. Babək Həsənlilər, Həsənvətənlər Nursu kimi Göyçəyədə ağıllı başlı fəaliyyə göstərir və bütün ailələri, nəsillərində çox adam Nursuluğa qoşulublar. Əmisi Rauf və onun həyat yoldaşı da orada Nursuların rəhbəridir. Türkiyədə dövlət çevrişindən sonra, cəhddən sonra ki, o FETÖ deyə bir hadisə baş verdi orada. Ondan sonra Azərbaycanda bilirsiniz ki, bu Nursuların ovuna çıxdılar. Ağına bozuna baxmadan, kimin əməlində cinayət tərkibi var, yoxdur, buna da fikir vermədən hamı təqib olundu və bu zaman təbii ki, bir çox namərd adamlar da bundan sui-istifadə edib. Hətta bir-bir necə ki, o vaxtı cəhbətçi adı belə ləkəli sayılırdı. Hər kəs öz rəqibinə cəhbətçi deyə işarə verirdi. Sanki erməni düşməni nədir? Eləcə də bu Nursuluq belə bir silaha çevirib insanların əlində və başlayıblar bir-birini Nursuluqdan ittiham eləməyə. Çox güman ki, məhz o zaman, o ərəfədə Babək Səmidli də keçibdi Azərbaycan ordusunda fəaliyyət göstərən Rusiyanın şəbəkəsinin əlinə. İndiki halda yazan adam, zabit qardaşımız deyir ki, Babək Səmidlini ələ keçiribdi Hikmət Həsənov. Babək Səmidlini ələ keçiribdi Hikmət Həsənov. Və özünün çirkin niyyətlərinə xidmət elətdirib, onu şantaj eləyə. Təbii ki, bizim buradan verdiyimiz bu məlumatları hörmətli baş prokuror Kamran Əliyev deşidir. Azərbaycanın dövlət təhlükəsizlik xidmətinin rəhbəri hörmətli Əli Nağıyev deşidir və başqaları deşidirlər. Bu deyilən faktlar dərhal yoxlanmalıdır, araşdırılmalıdır. Və bu məlumatı mənə verən adam başqa bir məsələni də dedi ki, siz özünü deyə görürsünüz ki, Tovik Şamuradov adlı o cavan oğlan ki var, özünü hərbi bloger adlandıran. O həmişə Babək Səmidlinin yanında olub, Hikmət Həsənov onun yanında olub, hətta Babək Səmidlindən bir addım belə aralanmayıb. Necə olubdur ki, ora gedəndə də Tovik Şamuradov onun yanında olub, ola bilməzdi ki, deyir, Tovik Şamuradovla Babək Səmidli ayrı-ayrı maşında oturardılar. Çünki Tovik Şamuradovun işi vəzifəsi onu çəkməkdir. O adam onu sanki şəxsi operator kimi fəaliyyət göstərib. Necə olubdur ki, bir maşında oturublar, minə düşüblər, biri ölüb, məhv olub, o birisində bir şey olmayıb. Tovik Şamuradov xəsarət damı, necə olub bu? Tovik Şamuradovun özünün dediyinə görə isə, hadisə onun gözünün qabağında olub. Ona görə də bu məsələlər araşdırılmalıdır, hesab eləyirəm ki, mütləq araşdırılmalıdır və bizim efirdə müzakirə olunan başqa faktlarla qarşılıqlı surətdə öz hüquqi qiymətini almalıdır.
Bugün bizim qonaqlarımız var. Yine de Hüseyin Bey. Dünən oynayan bizim söhbətimiz yarımçıq kaldı. Onu mən sizə deyim ki, Hüseyin Bey işkəncə prosesində gözü açıq olan, orada baş verənləri görən belki de yeyan adamdır. Onun deyəcəkləri olduqca vacib məlumatlar var və yenə də buradan mən müraciət edirəm Daxışlar Naziri hörmətli Vilayət Eyvazova, hörmətli Baş Prokurorumuz Kamran Əliyevə və hörmətli Əli Nağıyevə, Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərinə. Hüseyin bəyin, bu cavan əsgərimizin təhlükəsizliyi mütləq təmin olunmalıdır. Eləcə də İlham Aslan oğlunun təhlükəsizliyi təmin olunmalıdır. Bugün aldığım məlumata görə bizim İlham Aslan oğlunu da naməlum nömrədən zəng edib, hədə qorxu gəliblər, susmağın tələb ediblər. Bugün Gəncədən olduğunu iddia edən bir nəfər mənə zəng eliyibdi. Bədbaxt oğlu bilmir ki, mən haradayım. Mənə deyir ki, sən haradasan belə? Yeri o mənə deyir. Deyirəm ki, mən Londondayım, nə lazımdır ki? London sözünü işləndən sonra çaşıb. Deməli, adamlar keçiblər hərəkətə, narahatdırlar. Ona görə də onların müxalifətdə olan uzantıları başlayıblar, o efir sənin, bu efir mənim, yalan və dezinformasiya yaymağa ki, sən demə, güya hansısa vakant yerlər var, hansısa vəzifələr var, biz adamları o vəzifəyə qoymamaq üçün kimləsə ləkələyirik. Yəni, biz yalan deyirik ki, bu adamları döyən, öldürən və ya da döydürdürüb, öldürdürən, zorlatdıran Hikmət Həsənovdur və başqalarıdır. Əzizim vətənlər, təkrir eləyirəm, Azər Firdimdə danışan canlı şahidlərdir, zərər çəkənlərdir, mən deyiləm. Mən sadəcə olaraq hüquqşünas kimi, öz hüquqşünas həmkarlarımla bir yerdə baş verən hadisələri obyektiv araşdırıram ki, Azərbaycan xalqı onun prezidenti İlham Əliyev öz gözü ilə görsün, bilsin ki, nə baş verir burada. Kim kimdir? Hə, kim nəsə burada istifadə edib, nə bilim, onun bunun pul hesabına bizim üstümüzə hürəcəklərsə, bu da onların görəcəyi işdir, qazansınlar. Onsuz da son vaxtla Qurban Məmmətli və Azər Fridim bir çoxları sizin ailələrinin dolandırması üçün qazaş bənbərin çevrilib. Nə olur ki, mənə hücum elə, mənə sövməklə ailələrini dolandıra bilirlərsə, lap yaxşı, dolandırsınlar. Amma haqq elə bir şeydir ki, onu ötbaşda eləmək mümkün olmayacaq. Nə işkəncəyə məruz qalmış əskər və zabitlərin rəqəmini azaltmaqla, nə ölənlərin sahəni azaltmaqla, ümumiyyətlə bu faktı inkar eləməklə, ya da olmayan bir vətənə xəyanət haqqında 18 faktoru 22 fakt deyərək, günahsız, qanunsuz öldürülən, haqsız öldürülən, işkəncə ilə öldürülən bizim gənc paralarımızın, əskər və zabitlərimizin qanını batırmağa cəhd eləmək sadəcə olaraq vicdansızlıqdır. Mən çox da kobud ifadələr işlətmədən çəkinməyə çalışıram. İcazə verin, qonaqlarımızı dəvət eləyək və biz başlayaq. Valide xanım buradadır. Hüseyin bəy, Valide xanım xoş gördük sizi. Buyurun, efirdəsiniz siz. Çox sağ olun. Salam, Qurban bəy. Hər biri salam bilər. Mən burada bir vacib məlumat verəcəm. Hüseyin bəy, rahat əyləşin, özü düzəldin ekranda. Hüseyin bəy, elə eləyin ki, başınızın üstündə az yeri qalsın. Rahat oturun. Ha, buyurun, buyurun Valide xanım, buyurun, davam edin siz. Qurban müəllim, orada siz deyəndi ki, 2017-ci ildə Göran Polat Həşimov olub, qərargah rəisi kimi orada. Amma mən deyim ki sizə, o hərbiçilərin axı bizim 16-cı ildə döyüşən hərbiçi kəndçilərimiz var, qohumlarımız var. Bugün orada dedilər ki, çox pis olmuşlar, Polat Həşimov çəkildiyi üç gün. Dedilər ki, Polat Həşimov 2016-cı ildə qısa müddətə aprel döyüşündə döyüşüb orada. Tərtər zonasında. Bu, həmin vaxtı da orada olan haqsızlıqları görüb, istifa ərizəsi yazıb. Polat Həşimov. Onu istifa ərizəsi nətər olubsa, Ali Baş Komandana çatıb, çağırıb nətər olubsa, onu oradan, yəni deyirəm, istifaya qoymur ki də, general rütbəsi verərək Şəmkirə təyin edilmişdir. 2016-cı il qısa müddət aprel döyüşündən sonra, dünənləri orada nə idi olan Hüseyin deyirdi ki, bir qərargah rəisi olub oradan, əl çəkmirmiş. Həmin o qərargah rəisi Mübariz Rızayev olubdur. Mən sizə şəklini atmışam, onun şəklini atdılar bilmirəm, o şəkli qoyun ora ekrana. Çünki o, ona Hikmət Həsənov sözcü tapşırıq vermişmiş ki, ölüncə işkəncə elin, onsuz da bunlar deyir öldürəcək, onsuz da güləliyik, buradan sağadan çıxmayacaq. Amma
Bu etiraf edici olmayan bir cinayetleri yazdırıp kol çektirin sonra öldürün. Hansı işkence olur olsa verin. Ne istiyorsunuz edin. Həmin Mübariz Rızayev. Mübariz Rızayev'in de kim olduğunu buradan deyim. Dediler ki, 2000, koy onu mən dəqiq oxuyum, onu yazmışam. Mübariz Rızayev qərargah rəisi verilir həmin vaxtı. Bax, o 7-ci işkənceler vaxtı. Mübariz Rızayev Səfər Əbiyevin vaxtında öldü və atası hərbidən atılmışmış. Müəllim işləyirdi. 2015-ci ilə qədər o Zeydullayev Sultan Atabəyə Faik Əhmədova müəllim dərs deyirdi. Həm də orada məlumat verirlər ki, bu işkəncə alan valideynlər dedi. Ha, o şeyden deyirlər bunu bunlar. Onların nə cür olduğu, bütün yanı xasiyyətlərini, ailələr hansı vəziyyətdə olduğunu, nəyə qadir olduqlarını bilirdi. Yəni, hara qədər şikayet eləyə bilər ki, hansı ailələrdir də hamısı. Dərs deyirdi bunlara. 2016-cı il aprel döyüşlərindən sonra Zakir Həsənov, yəni müdafiə rəisi, onu birbaşa hava hücumundan müdafiə qoşunlarının komandanı təyin edilir. Görün, 3-4 aydan sonra Hikmət Həsənov onu qərargah rəisi təyin edilir. Yəni 2016-cı aprel döyüşlərindən sonradan gedir söhbət. Onun atası da Balaran Rızayevdi. Görün, o deməli tərtər hadisələrindən sonra orada elədiyi canfəşanlıqla Hikmət Həsənovun verdiyi tapşırıqları, o ki deyir, ona tapşırıq verilmiş ki, orada onu Hüseyin Düz deyir. O deyir, bütün işgəl bircə-bircə evinə də getmirmiş orada. Adel otağı varmış. Hamıya nəzarət edilmiş ki, nə istəyirsiniz eləyin. Lijbi olmayan bir cinayətdən qol çəkdirin, sonra onsuz da bunları öldürəcəyik. Onsuz da bunların hamısı öləcək. Amma bu etiraf eləyəcək, ərzəri bunlardan almazsız, qol çəkməlidir. Bax, həmin Mübariz Rızayevdən gedir söhbət. Təsəvvür edeyim, 2017-ci il bu tərtər hadisələrindən sonra onun orada çox belə qatil, ən alçaq bir qatil olduğu üçün Hikmət Həsənovun o kimlərlə əlaqə saxlayıb, Zakir Həsənov hər kimlərlə əlaqə saxlayıbsa, onu deməli TTM deyirlər. Qərargah rəisi ilə bərabərdir. Komandan təyin edilir bir doğum. 2021-ci ildə Şəmkirdə. Ən qatı cinayətkar olduğu üçün. Tərtər hadisələrdən 3-4 ay sonra Hikmət Həsənov ona general rütbəsi verdirir. Mübariz Rızayevə. Dünən bizim, bax bu Hüseyin oğlumuz dedi ki, bilmədim kim idi, orada qərargah rəisi var idi. O çox nəzarət edirdi, dayanmırdı. Ha, o da hamıya nəzarət edirdi ki, nə tər olur olsun, bütün işgəncələri verin, heç bir qolsuz da bunları öldürəcək. Amma bu ifadəni alın. Deməli, orada Teymur Məmmədov, bir də həmin bu Mübariz Rızayev. Çox böyük canfəşanlıqla hərbiçilərində işgəncədə üstündə durur. Qurban müəllim, o şəkili mən sizə atmışam. O şəkili qoyun onların yanına, bax o Hikmət Həsənovun yanına qoyun, o Mübariz Rızayev. Mübariz Rızayev? Bəli, Mübariz Rızayev. İndi haradadır Mübariz Rızayev? Mübariz Rızayev hal-hazırda, bax bu 2021-ci bir ay, keçən mart ayında TTM-in komandiri təyin edilirdi. Bax hal-hazırda indi. Maddə edilər, mən başa düşmürəm ki, bunun vəzifəsi nə qədər yüksəkdir. Hətta maddə edilər ki, mən dedim, başa düşmürəm bu nə deməkdir. Dedilər ki, qərargah rəisində, yəni ən yüksək vəzifədir. O qədər, uca apar, bura çıxardıqlar. Tərtər hadisələrindən 3-4 ay sonra həmin bu Mübariz Rızayevin vəzifəsi Hikmət Həsənovun vasitəsilə general vəzifəsi verirlər ona. Hərbi qərargah rəisi olur, bax o tərtər hadisələrində, orada iştirak edib, üstündə doğru işgəncələri. Ondan sonra 3-4 ay sonra general təyin elətdirirdi Hikmət Həsənov. Siz mənə göndərmişsiniz Mübariz Rızayev. Bu alçaq qatil yazdığınız mı? Hə, bax o, alçaq qatil. Mənim hətta oğlum da ordalarda, o qapını açıb orada baxırmış. Teymur Məmmədov. Bu adam deyilə mi? Görürsünüz də, qatillər hamısı Heydər Əliyevin portreti altında şəkil cəhd edib istifadə edirlər. Bax, 700 üçün bu qədər işgəncə almış hərbiçilərin
Kambridi, Temur Məmmədov öz işkəncə edirmiş orada. Yəni neçə dənə orada hərbiçi çıxdı canlı şahid özləri dedilər. İndi mənim onun şəklini qoymuşdunuz, götürmüşsünüz deyəsən oradaydı. Kimin şəkli? Temur Məmmədov. Temur Məmmədov. Aha. Vallahi o qədər burada şəkil var ki, onları mən tək başına çeşidləyə bilmirəm. Bizim bugün başqa bir qonağımız da var. Kurban Məlim, yararsız bir insan kimi atılan insanı, yararsız bir insan kimi, hərbidən atılan bir insanı Zakir Həsənov, Hikmət Həsənov vasitəsilə görün, haralara 2016 döyüşdən sonra haralara gətirib çıxardırlar. Vəzifədən 3 ay, 4 ay hopan-hopana görün, harap gətirib aparıb çıxardırlar. Ona görə ki, Azərbaycan ordusunda o çətava görmüşsün, bu adamların müxalifətə də adamları var, siyasətə də adamları var, saytları var, televiziyaları var. Bu adamlar elə belə deyib, çox qorxulu bir mafiyadır. Bunlar hamısı əllə verib ölkəni məhvili dağıdırlar. Talıyırlar ölkəni. Bilirsiniz orada nə dedilər mənə? Orada bir dənə hərbiçinin, Atabəyin deyən, Atabəyin oğlan hərbəkə deyən qohumluğu da çatır, yaxşı da tanışdılar. O Zeydülöyev Sultanın Atabəyi o öz dəstəyə baxı məllim olubdu. Çox ağır işgəncə vəziyyətində, ağır vəziyyətində hətta. O içəri girəndə deyir, ona halı yoxudur nəsə desin ona, söz deyə bilmirmiş. Gözləri zilib, gözlərindəki sən məni tanıyırsan da, məni niyə onun deyə bircə kəlməsi olardı ki, onu qoymazlar, çıxardardılar oradan. Deyir, gözün zilib gözünə bircə baxmağa gücü çatıb da, o qədər halsızmış. Deyir, əyağını, patinkasını qoyub onun gözünün üstünə, gör ha, tanıdığı tələbəsini. Bilirmiş ki, özdə nə cür tələbədir. Sonra da qayıdıb papağını, başının papağını götürüb, turluyub üstünə deyir ki, bunu qoyun onu, siz də məni baxışın, üzr istəyirəm hər bir kəsdə, onun götürün altına ona layiqdir bu papaq. Bax, o elə bir alçaq olub, Mübariz Rızayev. Aydın da, gəlin belə eləyək. Bugün bizim bir qonağımız da var, Ofeliya xanım Qasımova. Ofeliya xanım, siz telefonu böyrü üstə qoya bilsəz, çox yaxşı olar. Mikrofonunuzu açsaz, daha yaxşı olar. Yəqin siz bizim efri izləyirsiniz, bilirsiniz ki, necə istifadə eləmək lazımdır. Telefondan, mikrofondan. Zəhmət olmasa orada yanınızda adam varsa kömək eləsinlər. O ekranı oynaq rejimə yəsalsınlar. Çox təəssüf ki, Ofeliya xanım istifadə edə bilmir. Hüseyin bəy, mikrofon açın zəhmət olmasa. Kimdir belə uşaqla çıxıb efirə? Axşamınız xeyir, Qurban müəllim. Uşaqla kim çıxıb efirə? Axşamınız xeyir olsun. O, mən bu qızın yanındakı. Kimdir danışan? Qurban müəllim, danışan Qasımov Ofeliya Ələddin qızıdır, Samıqla yollanam. Kamera nasıl zəhmət olmasa? Necə? Kamera nasıl ki, xalqı görsün. Kamera nasıl, Rövşan, kamera nasıl? Açılmadı. Açılmadı. Şuan verdim bir şey dedim. Uşağı efirdən uzaqlaşdırın zəhmət olmasa. Yaxşı. Başa düşünmədim, adamlar niyə kamerə asa bilmirlər axı? Alo? Yəqin internet zəifdir, ona görə asılmır. Hə, biraz zəifdir. Mən hamınızdan xahiş edirəm, baba hamın eşitsin məni. Efirdə qoşulandan sonra durub ora-bura gedən, kamerasını bağlayanda mən bir də efirə qoşmayacaqam. Bu insansızlığa son qoymaq lazımdır. Yox, mənim kameranı bağlamamışıq, sadəcə asa bilmirik. Danışın, yəni telefondan yüklənib, ona görə. Sözünüzü deyin, buyurun, efirdəsiniz. Açılmadı. Qurban müəllim. Bəli. Qurban işirim, mən Qasımov Ofeliya Ələddin qızı Samıq rayonundan. Mənim müraciətim budur, Qasımov Erşan.
Qasım oğlunu. Mənim oğlum aprel döyüşündə olubdu. Canını qurban verən oğul. 2016-cı ildə. 2016-cı ildə tutuldu mənim oğlum. Çox əzablar verildi. Necə deyim, işkəncələr verildi. Tutulandan sonra evimi axtarışa gəldilər. Çox balama zulüm verdi, əzablar verdilər. Açılmıyor kamera. İndi mənim oğlumu, indi nəyə görə vətən Deyəsən, internetlərində problem var xanımın. Bugün deyəsən, Xavər xanım da qoşulub, Ruslan bəy də qoşulub. Başka bizde kimler var? Deməli, ben size indi bir fragment göstereceğim. Bilirsiniz de Azerbaycan halkını anlatmaya çalışırlar ki, güya xanlar vəliyib işkəncənin qarşısını kəsib. Bu da ona göre eləyib ki, sən demə Hikmət Həsənov ona xəbər veribdir ki, belə qanunsuzluqlar var. Xanda don qabağın kəsib. Mən de sizə bir video rolik təqdim edəcəm. Orada Babək Səmitlinin çıxışı var. Hamınızdan xahiş edirəm ki, diqqətlə qulaq asın. Baxın, görün Babək Səmitli nə danışır və kimlərə danışır. Hörmətli tədbir iştirakçıları, mən ilk öncə... Xahiş edirəm, hamı diqqətlə qulaq assın. Ofeliya xanım, sizdə alınmır mikrofon? Sizdə alınmır, gözləyin biraz. Diqqətlə xahiş edirəm, hamı qulaq assın. Hörmətli tədbir iştirakçıları, mən ilk öncə 1-ci Ordu Korpusunun başqa komandirimiz General Mayor Hikmət Həsənovdan birgə 1-ci Ordu Korpusuna xidmətdən bütün zabit gizir və əsgərlərin adından həm Tərtər Hərbi Məhkəməsinin, həm də Tərtər Rayon Məhkəməsinin bütün qulluqçularını təbrik edirəm ki, peşə bayramları münasibəti ilə və onlara xidmətlərində uğurlar arzulayıram. Əlbəttə ki, hərbimiz bilir, ədliyyə sözünün kökü ədalətinə götürülür. Azərbaycan ordusunda da İnsanın bərqərar olmasında, ədalət prinsipini saxlamasında. Xahiş edirəm, diqqətlə baxın, görün, burada bu səhnədə o başda oturan kimdir? Tanıyan var mı? Yaxşı görünmürük, Qurban müəllim. O İlqar Quliyevi tanıdım, bəyə tərtdə oturan İlqar Quliyevdir, hakim. Başda oturan kimdir? Başda oturan biraz yaxşı görünmür. İnternetdə başda oturan, Tərtər icra hakimiyyətidir. Onun sağında oturan hakimdir. Amma bəlkə qardaş oxşuyur. Qulaq asın. Əməyi çox böyük və danılmazdır. Hə, hə. Hər birinci Qarabağ müharibəsində də ədliyyə işlərində şəhid verilmişlər. Bu dövlətin müstəqilliyi uğrunda döyüşmüşlər. Bilirsiniz də bəzi adamlar deyirlər ki, güya Hikmət Həsənov xəbər verdi xanlara, xanlar gəldi işgəncənin qarşısını kəsdi. Burada Babək Səmitli görün, nə deyir burada oturan prokurorlara, o işgəncə verənlərə, o cinayəti törədib onlara, şəri olanlara görür, nə deyir? Bununla bərabər, əlbəttə ki, mən sizin hər birinizə arzu edirəm ki, çox uzun zaman olmadan, yaxın zamanda biz işğal olmuş torpaqlarımızı azad edək, Bu adamlar kimdir belə burada oturublar, görürsünüz bunları siz? Və o, sizə ən böyük arzum odur ki, Azərbaycan ordusu Azərbaycan xalqına təcavüz etmiş, Azərbaycan xalqına qarşı cinayət törətmiş, o erməni qəsbkarlarının cinayətkarlarının hər əsir kimisə təqdim etsinlər. Siz də öz məhkəmənizdə inşallah o çəkilinizlə, ədalətli prinsipinizlə onların cinayətkarlarının cəzasını, layiq cəzasını verəsiniz. Ən böyük arzumuz əlbəttə ki, budur. Adam elə bil ki, öhdəri götürüb, mütləq
cinayətə tap verməlidirlər hakimlərə, hakimlər də onlara cəza verməlidirlər. Və sonda yenə sizin hər birinizə həm dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Çünki sizin xidmətləriniz tanınmazdır. Burada bir söz deyəcəyik. Xahiş edirəm, hamı diqqətdən qulaq alsın ki, sizin xidmətləriniz tanınmazdır. Bu bir sözdür, bir seçmə deyir. Hakimlərə deyir burada oturanlara. Və o xidmətlə görəsə nə ilə bağlıdır? Fikir verin. Yəni, Azərbaycan hərb tarixində xüsusi yeri olan bir çox işlərə Fərqət Hərbi Məhkəməsi son dövrlərdə şahidlik etmiş. Bu adamları tanıyırsınız mı? Kimdir bunlar? Mən yaxşı görə bilmirəm. Yuxusuz gecələr keçirmiş, zəhmət, böyük zəhmətlər. Həyata keçirmişlər bu işləri, sər hadisələrindən bağlı Fərqət Hərbi Məhkəməsi də bizdən bir yerdə Azərbaycan ərazisi bölgəsinin suverenliyi üçün sər bəyanat törətmiş və ya da ona bəyanat törətməyə cəhd edən şəxslərə layiqli cavabı vermişlər. Eşidirsiniz də, deyək ki, Tərtər Hərbi Məhkəməsi bizlə bir yerdə, baxın, siz, deməli, bilirsiniz də, bu adam bu çıxışı nə vaxt eləyibdir? Hələ bunlar ifşa olunmayıblar. Bunların hələ o işgəncə yolu ilə məhkəmə verdikləri işdə keçirdi. O ərəfədə o həmin vaxt bu çıxışı eləyir. Yəni, adam burada faktik olaraq etiraf edir ki, əvvəldən axıda qədər Hikmət Həsənov bu işgəncənin yanında olub, içində olub. Ləhçiliyimizin qorunması üçün. Və bununla bağlı mən xüsusi təşəkkürümü bildirirəm Tərtər Hərbi Məhkəməsinin kollektivinə. Çünki xalqımıza, istər ordumuzdakı hər bir hərbi qulluqçuya xəyanətkarın cəzasının nə olduğunu Tərtər Hərbi Məhkəməsinin əməkdaşları ilə birlikdə biz göstərdik. Eşidirsiniz, biz göstərdik. Kim deyirdi ki, bunlar iştirak eləməyiblər o işgəncələrdə? Kim deyir ki, əskər və zabitləri o etiraf edici ifadələr verməyə məcbur eylənlər arasında Hikmət Həsənov olmuyub, Babək olmuyub, kim olub? Və əsən vətənlər, mən çox xarş edirəm, hamı diqqətli olsun. Bu məkirli alça adamlar o qədər incə üsullarla yalan danışırlar ki, efirlərdə. Efirlərdə danışırlar ki, güya biz güya Nəcməddin Sadıqovu müdafiə edirik. Baxın, güya biz Nəcməddin Sadıqovu müdafiə edirik. Deyir ki, yox, o cinayətkar deyil. Bir dənə Hikmət Həsənovdur və yaxud da bu Barxudar oğlunu adırıb, bunlar hallandırmağa, özləri hallandırırlar. O günləri ilk dəfə Elüsün TV-də onu da hallandırmağa başlayıbdı İqbal Ağazadə. Bizim efirdə bir nəfər zərər çəkmiş var idi. Çıxı dedi ki, mən Barxudarovun korpusundayam, məni də o vaxtı cəzalandırıblar və belimə plasmas, nədir o, klyonkan dedi, əridib töküblər. Düzdürmü? Hələlik biz Barxudarovun korpusunda baş verənlərlə bağlı sadəcə material topluyuruq. Müradət edirəm, burada belə zərəsəmişlər varsa, çıxıb danışacaqlar. Amma bizim efirdən danışan adamlar hamısı bilə vasitə zərəsəkənlərdir. Onlar özləyə bilirlər ki, onlara bu xəsarət film yedirib, kim söhür, kim təhqir eləyib. Buradan da bir şeydə, mən qonaqları sözləməmişdən öncə deməyə özümə borç bilirəm. Bunlar çox alçaq bir hərəkət ediblər. Azərbaycan əskərlərini öz aləmlərində təhqir eləyib, alçaldıblar onları. Nə bilim, putulka, armatur, nəmnə, zorlamazlar. Hətta bəzi şeylə video çəkiblər, güya bununla da onları şantaj eləyirlər. Birisi də bir kişinin çıxıb efirdə belə deməsi ki, mənə putulka yeridiblər, nə biləm, ağaç yeridiblər. Bu bir qədər çətindir kişilər üçün. Amma mən buradan həmin o qardaşlarıma, o kişilərə müraciət edirəm. Qardaşlar, sizin kişiliyiniz yadınızda qalsın. Ondan ölçülmür. Bu dəqiqə məni çağırıb tuta bilərlər, apa məni zorlaya bilərlər. Başa düşürsünüz? Putulka da yeridə bilərlər. Armatı da yerdə bilərlər. Bu, mənim mənliyimi və şəxsiyyətimi və ləyəqətimi əlindən almaz. Ağməhəmməd Şahqazar dünya tarixinə adını qızıl hərflərlə yazdıran Azərbaycan dövlətinin quruzularından biridir. Ağməhəmməd Şahqazar Kərim Xanzəndənin
bir neçə versiya var. Bəziləri deyirlər ki, uşaqlıqdan o güya xadim olubdu. Bəzi mənbələrdə yazırlar ki, Kərim xan Zəndlə döyüşlər zamanı yaralanıb və xadim olub. Eşidirsiniz məni? Amma dövlət qurub. Müstəqil Azərbaycan dövləti. Qan uddurub, gəlibdir İraqlı şeyə Knyaza, Gürcü Knyazını yandırıb Tbilisi, siz niyə Qarabağlara sataşmışsınız? Bilirsiniz? Kişilik, mənlik, cinsiyyət orqanı ilə bağlı deyil, üzr istəyirəm hamınızdan. Ona görə də məsələn xahiş edirəm. Özdə nə eləyiblər? Məsələn, birinin bizdə ifadəsi var. Çoxunu vurub komaya salıblar. Onların üzərində alçaq hərəkət edib video çəkiblər ki, sonra özünə göstərib şantaj eləsinlər. Ona görə mən deyirəm ki, bir dənə də olsun erməni tərəfindən zorlanan Azərbaycan əsgəri olmayıbdır. Bütün bunlar hamısı bu məlumatlar mənə getdikcə artmaqdadır. Azərbaycan ordusu elə bir bərbat vəziyyətdə imiş ki, hətta şəxsi münasibətlər zəminində belə, deyək, bir mayorun bir polkovnikdən sözü səhv gəlir. Bir generalın sözü başqa bir generalın qursağından keçmir. O öz bandasının əli ilə ona torba dikir. Budur, reallıq budur, vəziyyət budur. Ona görə də mən xahiş edirəm, hamı çəkinmədən çıxmalıdır efirə. Kimə hansı işgəncə verilibdir, burdan onu deyib danışmaq lazımdır ki, İlham Əliyev, Azərbaycanın prezidenti, özə çox hörmətli prezidentimiz, bilsin ki, onun əsgərini zabitin zorlayıblar. Bir Ali Baş komandanın əsgər və zabitinin zorlanması onun özünün zorlanması deməkdir. Bir Ali Baş komandanın əsgər və zabitinin arxasına armatur yerdilməsi onun özünün arxasına armatur və başqa şeylə yerdilməsidir. Ona görə də mən burada tələb eləyirəm. İlham Əliyev, sən əgər doğrudan da prezident istəyirsənsə və Ali Baş komandanın özü istəyirsənsə, zəhmət çək vəzifəni icra elə. İndi eşitmişik ki, deyəsən təzə vəzifələr təyin olunur, qatı cinayətkarları qoyulur vəzifələrə təzdən. Düz məndə başqa məlumatlar da var ki, Hikmət Həsənovla bağlı hansısa işlər gedir, deyəsən orada müəyyən adamları müxtəlif bəhanələrlə uzaqlaşdırırlar hərbi xidmətdən. Amma dövlət belə ola bilməz. Dövlət açıq və sərt şəkildə reaksiya bildirməlidir, mövqe qoymalıdır ortalığa. O cümlədən də Babək Səmitinin ölümü ilə bağlı. Dostlar, Babək Səmitinin öldürməsi ilə bağlı məndə şəxsən bir hüquqşünas kimi çox böyük şübhələr var. Hesab eləyirəm ki, Azərbaycan hakimiyyəti hüquq mühafizə orqanları da bu istiqamətdə ciddi iş aparmalıdırlar. Buyurun, söz sizdə, qonaqlara verir sözü. Ofeliya xanım, sizinlə kameranız açılır, nə də mikrofonunuz. Ona görə də sizi biz buradan ayırmağa məcburuq. Kim danışacaq? Buyurun, Xavər xanım, siz dünəndən söz istəyirsiniz. Buyurun, söz sizdə. Mikrofon. Mikrofon. Axşamınız xeyir, həmin salam verirəm, Qurban müəllim. Mən neçə gündür qoşula bilmirəm, birə Skype-ə görə. O günlərim İqbal Ağazadə danışanda qoşula bilmədi. Mənim elə burdan deməyə sözüm o İqbal Ağazadəyədir. O çox hikmətin tərəfini saxlayırdı. Çox hikmətdən danışdı. Mən də deyirəm, o İqbal Ağazadə eşitin görək bizim haqqımızı. Orada deyil, ailələr təzminat verilsin, mənə təzminat lazım deyil, elə ac qalıb balanı saxlayacağım, hələ birinci cinayətkər tapılsın, birinci cinayətkər cəzasını alsın, sonra bizim şəhidliyimizi versin, uşaqlarımıza cavab versin, hələ təzminat axıncı söhbəti lazım deyil, onsuz da nə təzminat çalıbdır. Bir çıxarsın orada hikmətin tərəfini tutur, Babək Səmədlinin tərəfini tutur. Və mənim uşağıma kim cavab verəcək ki, bu Babəki hikməti tərifləyir? Qurban müəllim, o vaxtı mən məhkəməyə gedəndə Babək Səmədli mənim çağıranda belə yavaş-yavaş yadıma düşürəyib, fikirləşdikcə adam o qədər sözlər bilmirsən hansın deyəsən. Məhkəmənin üzvü elçim var. Orada mənə dedi ki, Babək məni barışığa çağıranda dedi ki, xəbər. Hikmət müəllim gəlibdir,
Hikmət Həsənov, Babək Səmədli onun yanındadır. Dedim, nəyə gəlibdi? Deyir, Babək Hikmətə deyir ki, bəs Minnətovun yoldaşı buranın dağıdır. Deyir ki, mən yoldaşımı niyə öldürdülər? Babək Hikmət də deyir ki, Babək Səmədliyə, elçinin dediyim deyirəm, ha. Deyir ki, mən əmir verməmişdim ki, onları öldürəsəm. Mən demişdim ki, sorğuya çəkin, sorğu eləyin. Onu Hikmət Babək Səmədliyə deyib ki, mən deməmişdim, öldürün, bugün ailələr üstümə gələ. Mən demişdim, sorğu eləyin. Gör, indi ölüb, hər şey sarıb, indi nə yola əl atmışdılar? Ki, hə, sorğu eləyin. Hansı sorğu nelədi? Hansı danışıq, hansı söhbəti apardı ki, indi bugün Babəti ölüb, burada Qurban müəllim, hamı deyir ki, yəni çıxırıq şəhərə, tərtərin, indi bütün döyülərin çoxu tərtərdədir. Deyirlər ki, ha, Babək Səmədli ölüb gedib, hamı Babəkdən danışır. Babək Səmədlinin ailəsi, arvadı, uşağı, anası, bacısı. Ağaz, nəyidir o dünən danışanın adı? İqbal Ağazadənin ailəsi, uşağı bizi qoysun öz yerinə. Bugün Babəkin arvadı eşitsin, görsün ki, ailə başsız qalmaq nə deməkdir? Məni kimi balaları yetim qalmaq nə deməkdir? Nahaq qan yerdə qalmaq, bu qan hikməti də gözləyir, Qurban müəllim. Bu atasızlıq, bu yetimlik, bu başsızlıq qalmaq hikməti də gözləyir. Eşitin, İqbal Ağazadə alçaq hikmətin namını vermirsə, mənim balamın cavabını kim verəcəkdir? Eşidirsən, eşit, bək bizim cavabımızı kim verəcək? 9 gəlini başsız qoyub, ananı ağlar qoymuşsan, bizim cavabımızı kim verəcək? O gündən mənim ürəyim patlayır. Ay, hikmət orada olmuyor, hikmət orada olur. Qurban müəllim, biz tərtər özündəyik, döylənin hamısı 99%-ı təzədidir. Tərtərin zəmirli kəndini döylənin hamı qorxusundan çıxıb danışa bilmir ki, bizi o vaxtı deyiblər ki, danışmayın, sizə belə eləyərik, öldürərik, ailənizə ziyan vurarıq. Amma mən gedib görürəm, hamısı deyir ki, hikmət oradaydı, padinkayla belimizdən basırdı. Babək Səmədli deyir, döylən uşaqlar danışır, tərtərin cəmirli kəndində. Deyir, Babək Səmədli ispartimini geyinib, əlində belə hasar oynadı, bizim başımıza nə oyunlar araşdırırdı. İndi bugün Babək ölüb, hikmət də durub qırağa, İqbal Ağazadə hikməti tərifləyir. Nəyini tərifləyirsən sən? Anasını tərifləyirsən, Şabayəni tərifləyirsən, Hanlar Dəliyevi tərifləyirsən, Babək Səmədlini tərifləyirsən, bəb uşaqların qanının cavabını kim verəcək? Sən də aləm məni kimi qalsın, ay şərəfsiz, mən aləmin günahı nə idi bugün mən Azərbaycan xalqım 1 milyonun qabağında hər şükürə düşürəm. Niyə o cürə oğlanı nədən öldürdün, niyə öldürdün? Sən nəyindən ölçürsən, sən də gətəni öldürsünlər, sən ailənə təzminat versinlər, görək razılaşarsan mı? Özə belə öldürsünlər, ölüm əmir, Allah əmirdir, elə əmirlə yox, bizimkilər kimi öldürsünlər. Görək İqbal Ağazadə, sənin qızın mənim yerimə qoy, görüb razılaşarsan. 32 yaşında görək gəlin, iki qızla, sənin qızın məni kimi qalsın, görək razılaşarsan mı? Eşitmişəm, Babək Səmədlinin arvadı nətər yaşayır. Orada qohumlarım var, örgənirəm. Ondan pis yaşasın. Babək Səmədlinin arvadı deyirmiş ki, Babək mənlə getdi. Oradan elə getsin, görma gör. Və mənimki də mənlə gedib, Babək sahib villa qoz gedib. Qurban müəllim, eşitmişəm ki, Babək Səmədlinin bir dənə pləkəni 5000-ə yığılıb. Hərbiçiləri aparıb, hərbiçilər yığdırıbdır. Bəs biz, Babək Səmədli mənim sənin pulundan yığdırdı. Bəyək deyirsiniz ki, orada Babək müəllim deyir ki, müəllim, nətər, mərkəmənin işçilərinə bəraət qazandırır. Siz belə işləmsiniz. Əlbəttə ki, bizi çıxardırdılar mərkəmədən çıxmamış. Babəklə hikmət pulu gətirib İlqarın cibinə doldururdu. Ona görə də səhər gəldi, alqışlandı ki, halaldır sizə, xainların cəzası verildi. Görürsən, nətər olursan, sən də balan yerdik qalırsın. Xabək xanım, bir dəqiqə. Görürsən, nətər darmadağın olsun. Xabək xanım, bir dəqiqə. Qoy elə Babəkin arvadı eşitin. Qoy Babəkin anası bahis eşitin ki, səxavətin meydini gətdin, bastırdın, dedin şərəfsiz. Qardaşına dedin, hə, bunlar şərəfsizdirlər, videoları var. Yerin gedini quyla, hə. Gördün, nətər oldun sən. Nahaqqan yerdə qal, Babəkin arvadı
keçdin ki, məhakkan yerdə qalmır. 9 dənə yetimin ahı tərmə ərini qoymazdı sən böyründə oturmağa. Sən də məni kimi başsız qalmalıydın. Biraz fərqlülüktür, amma yenə səxadəsin əli qoruşkündə gəldi. Mən o gündən İqbal Ağazadə danışanlar özünə gəlmirəm. Ay İqbal, sənin şərəfsiz kızın məni kimi qalmır. Məni kimi? Məni kimi qalsın, babaların boynu küçük qalsın. Çıx dədən gəlin sizə təzminat verim, rast. Ay alça, ay alça, qurban məllim danışa bilmirik, hamı qoşulmaq istəyir, hamı qorxur, hamı qorxur, bilmir nədən qorxur, deyər bir belə zarıçırsın. Nədən qorxurlar ki? Ailə, bax tərtər cəmatı, qurban məllim bütün tərtər cəmatı deyir ki, çıx danışarıq, birinin xalası, birinin qardaşı, birinin əmsi, deyir qorxuruq, bir aydı yaxındı, deyir, veriliş gedir, bizim prezidentimiz haqqıdır. Biraz sakit, biraz sakit olun. Deməli, dostlar, çox xahiş edirəm, diqqətlə qulaq asın. Görün, efirdə bax qoymuşam mən, hörmətli Ümid Partiyasının sədri Mavidin, nədir, kimdir? Yo, Ümid Partiyasının icra aparatının rəhbəri, Tali Əliyev. Talib bəy bugün deyirsən, hansısa kanalda çıxış edib deyibdir ki, bizim kanalda burada ifadə verənlər, danışanlar və subutlar hamısı saxtadır. Güya biz bunu düzüb qoşub danışdırırıq. Güya mən sizi alladıram, güya mən sizi öyrədirəm. Burada danışanlar və deyilən şeylər amma saxtadır. Mən başa düşmədim. Çox xahiş edirəm, hamı münasibətini bildirsin. Bu Ruslan bəy, Nizami kişi, Valide xanım, Hüseyin bəy, ay oğlum, mən sizi nə vaxt öyrətmişəm. Erman xanım, eşitmir bunu, görmür bu ailələrin ağayını. Bunu kimə deyək, nətər edək biz? Daha Allaha and olsun, başımız pozulub, bəlamıza yemək pişirə bilmirik. Allaha and olsun, deyək bir dənə qalıqlı qutlara, bir iqbal, nə bilim, flankəs, elə danışırlar ki, aylarla özünü düzəldə bilmirik, hamımızın əsəbimiz pozulub. Zaman-zaman gəlirlər, başımız pozulub, başımıza gəlin əşəyə qalmayıb. Ay, şərəfsiz, çıx orada denən ki, flankəs öldürüb, təhiddik verək. Məhəqqən yerdə qalmayayım, o patika ilə döyənlərin birini çıxarsın, həbsimiz alındı, belə şey olar. İki günlə bir-bir karısı qutmur, biri babəsi tərifləyir, biri hikməti tərifləyir, biri xanları tərifləyir. Yoladan çıxırıq, hamı deyir, sizi öldürərlər, nəyə çıxırsınız ora? Amandır, sizi öldürərlər, ərdiniz öldürürlər, nəyə sizi öldürəcəklər? Kimə deyək biz bunu? Bax, kimə deyək də nə tərifləyir? Bu yetimlərə çıxsınlar, cavab versinlər də. Qızım, biraz sakit olun, biraz sakit olun. Mən buradan bayaq dedim, deyəsən, siz danışıbsınız, eşitməyib bizim qonaqlar. Bu efirə bu qoyduğum bu şəkili tanıyın, xaricim diqqətlə baxın. Bu, biz deməli, Ümid Partiyasının icra aparatının rəhbəridir, hörməti Tali Əliyev. Tali Əliyev çıxıb efirdə, bugün hansısa kanalda deyibdir ki, güya sizi mən örgədirəm, siz burada deyilən danışan adamlar, subutlar saxtadır. Güya sizləri örgədən var. Burada da bizim efirdə siz danışırsınız. Sizi mən deyib belə çıxı örgədirəm. Xahiş edirəm, hər birinin münasibət bildirəsiniz. Bir dəqiqə, mən bir dəqiqə. Buyurun. Qurban müəllim, bax o dediyiniz adam hər kimdirsə, nəinki ona səslənmirəm. Yəni bu sözü siz orada dəfələrlə demişsiniz ki, deyirlər sizi mən örgədirəm. Mən heç sizi tanımıram, heç bilmirəm, bu dəqiqə bilmirəm, Avropadasın, Bakıdasın, Şəkidəsin, tanımıram, bilmirəm. Sizi mən bu efirdə qonşuma dedi ki, belə bir söhbət gedir, niyə sən də ora qoşulmursan? Dedim, nə söhbəti? Dedi ki, YouTube-da belə bir veriliş var, sizdən yoldaşın gindən danışırlar. Mən də tapdım, nə bilim, uşaqlarım tapdı, düzlük qoşdu, girdim bura sizə qoşuldum. Onu kim deyirsə, olab şərəfsizdir, alçaqdır. Onun qızı da məni kimi qalsın, görək gedib oturur evdə. Görək yetimlərinə cəhə, sən mənim nəyim örgədirsə, mən haqqımı tələb edirəm. Mən o cürə reyka ilə, tokla, qara ziyarı dağla, bax o kişi kimdirsə eşitsin. Qara ziyarı dağla, ürəyində qalaqma verəm, sidirliyi patlayan, qalaq patlayan, ürək patlamaq. Beş diagnozu ölən oğlan ailəsi tələb eləməz. Ona denə sənin qızın belə qalsa, sən tələb eləməzsə, məni heç kim öldürətmir. Öldürür, gəlsin, öldürsün. Bir zana boşlayam, amma haqqımı tələb edəcəm. Mənim 34 yaşında ailəmi reyka
ilə, qara ciyər qan axmasıyla niyə öldürürdü şərəfsiz? Bugün utanmır, çıxır deyir ki, örgədirə çıxsın desin ki, Reyka ilə torpaq davası deyən oğlanları deyir. Çıxsın onu desin, niyə deyir qurbansız örgədir? Niyə o sözü deyir? Kim deyirsə eşitsin, 9 ailəni başınız qoy, söylənlərin sayını bildirəm. 9 dənə yetim qoyub, alana ağlar qoyub, niyə tələb edəm? Niyə? Nəyim örgədirsən mənim? Kimin qızı gəlinə belə olsun? Çox Çox təəssüf, çox təəssüf. Adamlar elə bilirlər ki, hamı olağını taydı. Mən düzü et, Talib Bəydən gözləmirdim. Mən Talib Əliyevdən gözləmirdim belə bir şey. Görünür, var ağzada göstəriş verirdi ki, Bəydən atsınlar da. Neyiniyək? Deyəsən, Xavər xanımın internetində problem oldu. Hüseyin bəy, mikrofon açsınız əyimiz. Xavər xanım, valide xanım siz demək istəyirsiniz siz? Bəli, Qurban müəllim, buradan deyəcəyim var. İndi bilmirəm, o Ümid Partiyası da istəyir. Çatibəsi olsun, Balağazarda özü olsun, ya o bir insan olsun. Mən buradan ona səslənirəm, deyirəm, həmişə nömrəmi də deymişəm. 051-382-82-96 Mən Əhmədova validə. Sizə əgər qaranlıq qalan bir şey varsa, mən 3 ildir sizin biriniz məni çağırmamışsınız. 3 ildir o kanallar yoxdur. Hər ay... İki günü prezident partinin qarşısında olmuşam. Niyə məni çağırmamsan İqbal Ağazadə? Biz sizin hamınızdan, mən sizin hamınızdan imdad istəmişəm. Prezident aparatından demişəm ki, qeyrətli olanlara. Onu bəlkə də verə bilərsiniz ora, o vaxt heç kəs tanımırdım. Mənim qeyrətim var, şərəfim var deyək. Hər bir Azərbaycanlıdan kömək istəmişəm. Haqq səsimə səs vermək üçün. Baş prokurorda müraciət eləmişəm. Yəni, orada məsul bütün orqanlardan. Onda ərazim kəsirib sayı bilməyəndə demişəm ki, kim ki orada polisə deyirəm ki, sənə də deyirəm bu sözü. Mənliyim var, şərəfim var, qeyrətim varsa qoyma bu qan batsın, bu qan batılası qan döyüm. Niyə bir dəfə olsun məni çağırmayıbdan? Niyə maraqlanmayıb ki, ay ana, niyə düşmüsən bu küçələrə? Gətir sənin qəlində, bu gün də deyirəm, o gün də demişəm, həmin o Talib dedinizmi, İqbal Ağazadə dedinizmi, İqbal Ağazadəni çoxdan tanıyırıq. Yəni, mən öyrəm şəxsi fikrimi demişəm ki, ən çox, bax, bu qədər tanıdıqlarım üçün hürmət elədiyim insan olubdu. Yəni, laq yüksəklərdə görəcəyə bir insan olubdu. Amma bu gün də hələ məni çağırmır, bu gün də deyirəm, niyə indiyənə qədər demirsən, mən sənin bir ananam da, bir anayam, görürsən ki, hər tərəfə baxıb görürsən vəziyyətim nə yerdədir. Mən sizdən kömək diləyirəm. Niyə bir dəfə köməklərinizi mənə uzatmadınız? Orada o qız danışır, deyirəm, o deyir 18 dənə, 20 dənə, 30 dənə, məsələn, deyirəm. Siz əgər həqiqətən dəli subut axtarırsınızsa, gəlin tərtərin qapanlı kəndinə. Heç kəndə də gəlmir, laf bərdiyə gəlin. Mən nömrəmi deyirəm təkrar-təkrar. Bir anan harayla səsinə səs verə bilməmsiniz. Bir nəyə aç danışır, hikməti müdafiə edirsiniz. Qurban müəllim, deyəcəyim bir şey var. İqbal Ağazadə deyirəm, o səhə deyirəm, kim bu sözü deyirsə, kim orada bu, bizi güvaki kimsə, xeyr, hətta biz bura çıxan vaxtı dedilər ki, Qurban müəllimin, yəni kanala çıxmayın, yekunda satacaq, sizi satacaqlar, ay kiməsə pul alacaq, mən yenə demişəm, bu gün də deyirəm, hətta bu gün İlham Aslanovla da dedim o sözü, dedim ki, biz dərdimizi deyirik, bütün dünya çatdırırıq, nəticədə görəsi olsaq ki, Qurban müəllim də bizi kiməsə pul aldı, nəsə bilmirəm, nə alacaq, nəyin müqabilində bilmirəm mən. Biz onda yenə də sözümüzü deyəcəyik ki, ay, sən də filan kəslərin, məsələn, taizsiz mənim bağışımızı istəyirəm. Onsuz da deyil, haqq nazirlər üzülməz. Qurban müəllimdə bizim axıratan haqqımızın davasını döyməsə, yenə də biz haqqımızın davasını döyəcək bir adam axtaracaq. Buyur İqbal Ağazadə, sən olun. Bir dənə ananın dərdinə şərik ol. Bir dənə ananı çağır məni. Nə uzaq yoldur, buyur, sabah gəl. Sabah gəl bərdiyə, mən tutaq ki, mənim yolculum yoxdur, gələ bilmirəm Bakıya. Heç dəvət deyiləməmişsiniz. Mənim hər gün telefonu gecə günü saxlayıram ki, kimsə məni çağıracaq ki, gəl ayana, görüm, nədir sənin dərdin düşmüsən bu küçələrə? Amma yox, heç bir kəs, həm o biri sən nədir, o övladından qorxur. Bəs o övlad mənim də övladım idi. Həmişə bütün deyirəm ki, bütün həyatımın mənası balamı. Nə olar ki, ürəyimə şübhəcək bir insan olsun, prezident çağırmadı. Deyirlər ki, məcbur edirsiniz ki, hakimiyyəti Rusa qarşı çıxsın. Niyə? Bunu Rus törədirdi. Çıxsınlar, desinlər ki, biz müstəqil dövlət deyirik, biz Rusun bir adıyıq. Sən həmişə demişəm, Qurban müəllim, çıxışlarımda deyirdim ki, İlham Əliyev, sən bizim prezidentimizsən. Varsan axın, amma hiss eləmirəm.
Yoksan sen bilin ki yoksan, axı varsan niye bize cevap vermirsen? Mən bir anayam, terrorçu deyiləm. Tərəflərim yüzlərlə hamısına da baxıldığını əminəm. Mən sizə deyim ki, şəxsən İlham Əliyev mənim çıxışlarımı qoyulubdu, hamısına baxıbdı. Özü xəbər göndərmişdi şəhidliyi verin. Sizə deyim, bütün məsul şəxslər kimsə deyir, kimsə xəbər yoxdur, yalandı. Hamının hər şeydən xəbəri var, ola bilər ki, dəqiqliyi ilə xəbər olmasın. Amma indi açılır. Bu zərə çəkənin hərəsi bir diyardan çıxıb, bütün rayonlara göndərimsə, bütün şəhərlərə, kəndlərə siz zərə çəkənləriniz var, işgəncə verdikləriniz var. Elə bir vəziyyət yaratmışlar ki, elə bir hakim qopartmışlar ki, fark budur, güyabsat dövlətə saldırmışlar, ay aman Allah, maskalları töküb, xilas ediblər. Amma 30 ildə qurban müəllim, buradan da deyirəm, İqbal Ağazadə deyişilsin, 30 il sənin o cinayətkar şəbəkən Nəcimədin Sadıqov başda olmaqla. Bu xalqa vurduğu, bu xainlikləri örtbasdır eləmək üçün bu görüntünü yarattı. Amma Allah bu müsibəti götürmədi. Validə xanım, Bakıdan bir zəng var, icazə verin onu qəbul edeyim. Alo, buyurun, efirdəsiniz. Axşamınız xeyir, Qurban bəy. Axıra çıxıq. Axşamınız xeyir, bütün bizim tamaşaçılara salamlar deyilir ya. Qurban bəy, icazə versəz, mən istəyərdim bizim cəmadı bir iki dəqiqəlik müraciət eləyim. Buyurun, buyurun. Qardaşlar, kişilər, bir söz deyim sizə. Biz ay yarıbdır bu məsələlərə qulaq asırıq. Üzr istəyirəm hamımızdan, çox adam oturub bu tamaşaya kimi baxır, yetər. Gəlin biz də iştirak eləyək hamımız. Gəlin bu kişilərə dəstək ola. İlham bəydir, Qurban bəydir, onlar iki dəfər, üç dəfər bu boyda söhbətin qabağında durub, biz də eləyirik. Bu kişilər utana-utana neçə gündür orada kartı göstərirlər, kartı yığışdırırlar. İkisindən də biri də demir ki, ay cəmat, biraz bizə kömək eləyin ki, bu işin xaricləri var. Bu işdə məktub yazılmalıdır xaricə. Tərcümə olunmalıdır, sənəd işləri var. Ən azı bu insanlara biz kömək eləməliyik üzərə çəkmişlərə. Qardaşlar, bizim namusumuz geri, etimiz geri bu söhbətlə. Gəlin biz də hərəkət eləyək, gəlin bunlara dəstək olaq. Biz bunlara dəstək olunca, o biri zərər çəkmişlər də hansı ki qorxurlar. Çıxıb danışacaqlar, bizdən dəstək görəcəklər. Prezidentimizi istəyənlər, prezidentimizə kömək eləyin. Prezidentimizə kömək eləyin. Burada nə prezidentin əleyhinə söhbət gedir, nə də müxalifət tərəfi saxlamaq var. Gəlin hamımız 5 manat, 10 manat o kartı pul ataq. Bunların xərcləri var. Bunlar bu işi görməlidir. Hər gün eyni söhbətlər danışılır. Biz irəli gedə bilmirik. Biz nə ilə iştirak edəcəyik? Yaxşı. Elə teatr kimi hər axşam oturaq 9-da baxaq ki, Qurban müəllim, İlham bəy çıxıb nəsə deyəcəklər bizə. Hərəsi bir söz çıxır deyil. Əclaflara baxın. Hərəsi bir kanalda orada çıxıb deyirlər ki, bunlar pul alırlar, neynirlər, neynəmirlər. Pul söhbətidirsə, gəlin aşıq-aşıqər deyək. Bəli, biz pul, yığılan 5 manat, 10 manat o kartı pul atar. Qorxursunuz telefondan kartdan atmaq. Qardaşlar, milyondan atın bu pulu. Heç kim bilməyəcək ki, kimin adından bu pul gəlir. Bu kişilər iş görsünlər. Bu insanlara biz kömək eləməliyik. Gəlinlərə baxın, analara baxın. Mən şəxsən bir-iki nəfərlə görüşmüşəm orada danışanlarla. Mən xəcalət çəkirəm ki, mən Azərbaycanlıyam. Allah kömək eləyir. Başqa millət olsa nə eləyərdi? Keçən olsaydı, çoxdan onların qarınlarını yortub çıxardardılar. Biz nə edirik? Oturub tamaşa kimi baxırıq. Rusiyadan zəng vururlar, deyirlər ki, mənim ürəyim xarab oldu, mən qulağısı bilmirəm. Yetər qardaşlar, gəlin biz də hərəkət eləyək. Kişilərə kömək eləyək. Bu qədər. Təşəkkürlər, çox sağ olun, var olun. Dostlar, mən sizə istəyirəm indi örməkli İsa Sadıqovun da mövqeyini təqdim edəyəm. Çox maraqlıdır. Birisi də İsa Sadıqov hərbisidir, polkovnikdir. Elə ilk baxışdan belə başa düşmək olardı ki, bu zabit təəssüf keçliyi bilirsiniz də, indi adamlar bir-birini müdafiə edirlər, peşəbazlıq var, qohumbazlıq var, dostbazlıq var. O cümlədən də zabitlər arasında belə bir təəssübkeşlik var təbii. Siz baxın, özünü siyasətçi sayanlar görün, hansı mövqə tutublar. Azərbaycanda
birbaşa gelip durdular Xanlar Vəliyevin yanında, çünkü onda pul çoxdu axı. Hikmət Həsənovda bir sənə də pul var. Eğer o olan dediği kimi bu da Qurban Məmmədov ya bir başkası pul işləsəydi, elə ondan pul alardı sanki sənə. Nəmə lazımdır ki, neçə gündür daha burada gecəm yox, gündüzüm yox. Siz gecə yatırsınız mışıl mışıl, mən gecə də işləyirəm, gündüz də işləyirəm. Bu tərtər məsələsini araşdıracağım axıra qədər. Dönü pul alardım da Hikmət Həsənovdan. Adımda ləyəqət olar, tərbiyə olar. Baxın dostlar, İsa Sadıqovun çox xahiş edirəm, münasibətini sizə təqdim edirəm. Hamı paylaşsın, hamı bəyənmə eləsin və kanala abunə olmaq yadan çıxmasın. Diqqət ekrana. Elçin bəy, Sərdar bəy, axşamınız xeyir əzizlərim. Axşamınız xeyir əzizlərim. Bilirsiniz, Elçin bəy, məni narahat edənlərdir. Bax, bu son günlər bəzi dostlarımız nədənsə bu baş verənləri, yəni Qurban bəyin bu kanalında o gedən araşdırmaları manipulyasiya adlanır. Belə bir xəyanət baş verib ki, nəyə? 2000'den artık əsgər ve zabitler casus adı altında o işkəncələrdən keçir. Orada öldürülənlər de bunu Nəcibəddinin bacısı oğlu edə bilməz tək başına. Ali baş komandan olarak Əliyevli bir yıla o istə məsuliyyət daşıyır. Nəcibəddin Sadıqovdu qərargah rəisidir ve hamıya bəlli, onun kimliyi hamıya artık 27 ildir bəllidir. Uzun iller ərzində biz dəfələrlə tələb etmişik ki, dəyişdirin, rədd edin, həbs edin. Bu qədər cinayətlər, xəyanətlər baş verir o. Yaxşı, o məqamda o ərəfədə ki, 2000-dən artıq əsgər və zabitlər cəlb olundu, işkəncələrdən keçdilər. Ondan sonra niyə həmən o korpus komandiri, Hikmət Həsənov birinci gündə elə o korpusda qaldı. O vaxtları 2016-cı ildə orada xəyanətlər baş verdi, cinayətlər. Həmin o cinayətlərin nəticəsi olaraq biz yüzlərlə onun məsafəsində, onun korpusunda itkilər verdi və həmin o xəyanətləri örtbasdır etmək üçün Nəcibəddin Sadıqovdur, Hikmət Həsənovdur, Zakir Həsənovdur və s. Bax, həmin o casus məsələsini ortalığa ataraq 2000 əsgər və zabiti işkəncələrdən keçir. Burada manipulyasiya kim və hansı manipulyasiyaları edə bilər? Qurban bəy sağ olsun ki, bu məsələni gündəmə gətirdi yenidən və geniş şəkildə, yəni bax bunu araşdırdı, bəli, şəxsən mən aprel döyüşlərində tez-tez bax analiz edirdim bu kanallarda, sonra isə tərtərdə baş verənləri gündəmdə çalışırdı saxlaya. Amma ona gələn ancaq Vəlidə xanım idi, bir də Nasir bəy, o biri var deyirlər, həmən o işkəncələrdən keçmişlər, çəkinirdi nədənsə. Və biz həqiqətlərin nələr var, nələrin baş verdiyini sona qədər bilmirdik. Nə qədər insanlar cəlb olundu, kimlər işkəncələrdən keçibdi, nələr baş verib orada, hansı işkəncələr baş verib. Bunu Qurban bəy gündəmə gətirdi, açıqladı və hamıya göstərdi. Biz bunu niyə örtbasdır etməliyik? Axı bu, həmən uzun illər ərzində davam edən o xəyanətlərin, cinayətlərin davamı idi. Axı biz bunları nə vaxta dayandırmalıyıq? Uzun illərdir bu orduyun, orduya qarşı, Azərbaycana, Azərbaycan xalqına qarşı xəyanətlər, cinayətlər baş verir. Ordunu iflic edirlər. Yararsız silahlardır, rüşvət xorluqdur və s. s. Bunların hamısını biz üzərindən xətt çəkə bilər. İndi isə bu tərtər hadisələrində hər şey üzə çıxdı, kimin kimliyi və ümumiyyətlə bu nədir yani, bu nə yanaşmadır? Xanlar, onun Xanlar Vəliyevin, mən nə bilim, o günahsızdır, burada ancaq və ancaq mən nə bilim, o Nəcməddin Sadıqovun bacısı oğludur. Bu Nəcməddinin bacısı oğluluq deyil bu. Əliyev başlı olmaqla baş qərargah rəisidir, yenə təkrar edirəm. Zakir Həsənovdur və xüsusən də korpus komandiri. Necə oldu ki, bir korpusda 2000-dən artıq casus və o həbslərə o işkəncələrə edər, elə Nəcməddinin bacısı oğlu ilə bərabər edər o Hikmət Həsənovi. Axır, Hikmət Həsənovın o itkilər, yüzlərlə itkilər Hikmət Həsənovın korpusunda, onun məsəbəsində baş tutdu. Əgər biz onu vaxtında, əgər onu vaxtında dolandırsaydılar, canarlaşdırsaydılar, bax, o antiterror əməliyyatı zamanı orada elə onun məsəbəsində, Hikmət Həsənovın o korpusunda o qədər itkilər baş tutmazdı, o qədər uğursuzluqlar və s. İndi İqbal bəy deyir ki, yəni, bunlar belə mənə biləm, rayonlar işğaldan azad, torpaqlar işğaldan azad oldu. Həqiqətən mi belə? Həqiqətən mi biz, bizim ordumuzla, bizim imkanlarla, Nəcməddin Sadıqovun və s. Əliyev başda olmaqla biz o torpaqları azad etdik?
Ben demek istedim ki, eğer Türkler olmasaydı, Milletçin apel döyüşlerinde baş verdi. Hemen o, özür dilerim. Faciələr. Burada da keçirər olunacaq. Mən bir hərbi kimi tam məsuliyyətlə deyirəm. Toğuz hadisələri. Ona görə də burada heç bir manipulyasiyadan söhbət gedə bilmədi. Sağ olsun Qurban bəy və mən çox istərdim ki, bunu sona qədər davam et. Dayanmadan da davam etsin və bütün bunlar hamısı ictimaiyyətə çatdırılmalıdır. 27 ildir deyirik. Reformalar çəkirin, dəyişin. Almayın bu yararsız silahlar. Niyə tədbirlər görülmür? Bugünkü güne kadar niye o reformalar çekiliyor? Ona göre de ben hayal ediyorum, düzgün, üzül istiyorum da bu kadar hayaletler baş veriyor. İndiyse bu hamısı üze çıkıldı, genelde manipülasyaya, kimisinin üzerinde, kimisinin benimle bilin, hansı bir başkalarcaya reisi, kimisinin getirmeyi, kimisinin getirmeyi istiyor. Bunun uğrunda bak bu manipülasyaları gülünçtü, bu ne yanaşma? Bakın valideynler var, araç olanları, öldürülenlerin valideynleri var, hayat yoldaşları danışır. Aileler danışır, zabitler danışır, zabitleri, zabitler böyle işkencelere maruz kaldı. Askerler, bu manipülasyadır. Akır bu hayaletler, bu cinayetler baş tutuktur. Baş verir, ama bir mənalı şekilde demek istedim, elçin bazı dinleyiciler. Bunların başında Aliyev bu. Hansı bir ürünü, Necmettin'in bacısı olduğu kimlerdirse, yok katiyen Aliyev'dir. Aliyev eşitmiyor. Bir aydır bak bu araştırmalar girdi. Aliyev eşitmiyor. Niye konkret tedbirler gördün? Ne vaxta gider? İki gün yıral hepsi olun. Ne vaxtsa olar, ben ne bileyim, rüşvetle kimisi olurlar vs. Şimdi burada büyük hıyanetler üzere çıkıyor. Cinayetler, halka karşı, orduya karşı. Çok sağ olun, Elçin. Çok sağ olun, çok sağ olun, Sabi. Ve ben bugün özümüze başvuran bu mahkemeni yine deyirəm. Türk olduğuma göre, Azerbaycan Türk olduğuma göre ve ben bugün özümüze başvuran bu mahkemeni yine deyirəm. Türk olduğuma göre, Azerbaycan Türk olduğuma göre ben cinayet edilmişim, bana karşı tedbir görür, katiyen. 49. ile sənət qəbul olunur beynəlxalq sənət, genosid her hansı bir milletin üzvü olduğuna göre fiziki zəhətdən məhv edilmək və yaxud da yaşadığı yeri tərk eləmək üçün iqtisadi dözümsüzlük şəraitin məruz qoymaqdır. Bu genosiddir. Azerbaycan Türk'ü buraya getirməlidir, siz ülkeləsi deyin. Tekrarlarla köçmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. Gördünüz də bu İsa Sadıqovun mövqeyi, əsən vətənlər, hərbiçidir. Bəziləri kimi əgər o da əxlaqsız bir mövqe tutsaydı, gərək öz hərbiçi yoldaşlarını, öz general, polkovnik dostlarını müdafiə edərdi. Amma görürsünüz, adam çıxır efirə, açıq şəkildə, çünki hərbiçidir, o hərbi işi bizdən əla bilir, o gözəl bilir ki, nə baş verir bizim hərbidə, orduda. Buradan da mən İsa Sadıqova şəxsən bu mövqeyinə görə minnətdarım, təşəkkürümü bildirirəm. Təbii ki, bu araşdırmanı biz, demişəm, sona qədər aparacağım. La 5 il, 10 ildə olsa, tədbir görünməyəcəksə, hər gün Azərbaycan xalqı, ictimai vicdanımız tər-tər genosidi ilə yatacaq və duracaq. Bu başsız qalan gəlinlərin harayını işləyəcəksiniz, övladını itirən bu anaların qarış bədduasını işləyəcəksiniz. İşkəncəyə məruz olan bu cavanların da qəzəbli səslərini işləyəcəksiniz. Sizi mən rahat odmağa qoymayacaq. Sən millətsənsə, haqsansa bu şeyə reaksiya verməlisən. Dövlət başçısı yerində deyilsə, onu dəyişdirəsən. Başqa olan yoxdur. Bu baş verən hadisə qiymət verilməlidir. İndi bəzi kədərlər çıxıb efirə. Güya ki, biz bu məsələni müzakirə edirik ki, kimisə qarşısını alaq. Boşa düşünmədim. Özür nə deyirlər ha? Deyirlər ki, biz Türkiyədə oxuyan kadrların qarşısını alırıq. Siz bilirsiniz, hikmət harada oxuyubdu, həsən o? Ay, Türkiyədə hep kurs keçmək, Türkiyədə oxumaq deyil. Uşaq oxuyur 10-cu bir 10 il orta məktəbdə. O dövrdə formalaşır onun beyni, təfəkkürü. O formalaşandan sonra onu göndərəndə Amerika dönüb, Amerikan olmur. Hikmət Həsənov Türkiyədə oxumuyub, kurs keçib. Sizin məntiqinizdən Hikmət Həsənov da Çinlidir, Kitayçidir, uruş demişkən. Çünki Çində də kurs keçib. O həm də Fransızdır, orada da kurs keçib. Həsən vətənlər, Azərbaycan ordusunda Türkiyədə təhsil olan o qədər ləyaqətli səviyyəli bizim zabitlərimiz var ki, İləmə ilə lazımdır Türkiyədə oxuyan, təhsil alan zabit, doğru götürüb qoyacaqsınız, narahat olmayın.
Görün ne kadar alçak adamdır bunlar. Özlerinin çirkin niyetlerini bize böhtan atmağla. O Asla İsmailov benim hakkında yazıldı ki, sen deme ben Rus'un agentiyim, benim ləqabım Pavlov'du. Deme bana Aslan İsmailov ləqab koyu, Pavlov. Ona göre ben bu işleri yaparım ki burada. Demeli Rus'un adamıyam. Ay Aslan İsmailov təybiyon olsun, qanazağın olsun. Mən Söğüt şeydi, təhkir edir yazdığı sözlerde. Mən düzü gözləmirdim, onun böyle tərbiyyəsiz adam olduğunu bilmirdim. Yaxşı ki bu hadisələr çıxıb ortalığa hamını iç üzü atırır. Yani mən Pavlovamsa, Aslan İsmailov sana onu haradan verirsən? Hə? Sən KGB'nin arxivində mənim adı var da verirsən, sən kimi deyibdi. Sana o da nə işləyirsən, ay Aslan İsmailov? Ayıb olsun sənə, çox ayıb olsun. Gəlin əlini verək, bu cinayətin üstünə sağ, ondan sonra məni tükət-tükət doğru tavada qızardıb yeyərsiniz. Həh, Valide xanım söz sizdə, buyurun. Qurban müəllim, mənim bir dənə müraciətim var burada. Buyurun. Bütün kimliyinə nasıl olmayaraq, biz nə xalq cəbhəsi, nə bilim müsavat, nə bilim filan kəs, iqtidar, bu Azərbaycan xalqının dərdidir. Bu Azərbaycan xalqına vuran bir qara ləkədir. Hamıya burada müraciət edirəm ki, əl-ələ verin. Bu insanları, bu ləkəni, bu qara ləkəni bu Azərbaycan xalqının üstündən götürüb. Şəxsi mənəfiyinizə uymur, şəxsi adınıza uymur. Bu adı ləkəni tərif bu Azərbaycan xalqının üstündən götürün. Ondan sonra siz şəxsi həyatınızı, şəxsi mənəfiyinizi düşünərsiniz. Qurban müəllim, mənim bu müraciətimi bir də əgər çatdıra bilsəniz, kəsərsiniz deyərsiniz, buradan bir müraciət edirəm. Mən 4 gündür Hüseynlə yəni zəng eləyib soruşmuşam. Həmişə mən oğlumun yəni nə vəziyyətdə olduğunu son görən adam axtarırdım. 4 gündür görmüşəm. 4 gündə sutkada 2 saat yuxu yatmıram. Buradan müraciət edirəm. Sizdən artıq dərəcədə müraciət edirəm. Bizim bu faciəmizə siz öz şəxsi ədavətlərinizi qarışdırmayın. Mən buradan yenə də Türkiyə, ümidim üzülür deyinə deyirəm. Kim nədir bilir, mən öz şəxsi, mənim heç kəs deyəcək söz başıma girmir. Beynim doludur onsuzda. O komputerin ki, başı dolu nə qədər deyirsən ki, bir söz getmir. Mən o vəziyyətdəyəm. Amma bircə şey, bircə dənə ümidim mənə əyək üstə saxlayırsa, iki də demişəm, yenə də deyirəm. Canımız, qanımız, qardaşımız, Türkiyəmiz, ümidimiz, panahımız Türkiyəmiz. Bizə həmdən çıxın, bizə kömək olun. Mən baxıram bu Azərbaycan, burada daxil olan heç bir kəs iqtidarda onun yəni gücü çatar, bizə kömək durmayacaq. Hələ də səs çıxmır. Rəcəb Tayyip Erdoğana burada müraciət edirəm. Mən bir türk anasıyam. Hansı hislərlə yatıb dururam, yata bilirəm səgər. Çox müraciətlər eləmişəm mən. Yenə bu müraciət edirəm. Ümidimiz. Hər bir şeyin altından da yazıram. Canımız, qanımız, qardaşımız, Türkiyəmiz. Ümidimiz, pənahımız, Türkiyəmiz. Rəcəb Tayyip Erdoğan, mən Diriliş Ertuğrul'un simasında həmişə sizi görmüşəm. Bir ananın səsinə, harayına səs verin. Bizim, mənim harayıma 3 ildir, 4-cü ildir burada heç kəs səs verməli. Mən sizə yalvarıram bir ana kimi. Rəcəb Tayyip Erdoğan bir ananın harayına səs verin. Məni çalışdırın, məni Türkiyəyə çağırın, məni qəbul eləyin. Kimin bu işə daxili var, kim baxa bilərsə, kim məni bu işə düzüb qoşa bilərsə, mənim səsimə səs verin. Mən bunu həmişə deyirəm, artıq görürəm ki, İqbal Ağazadələri gördükcə, burada belə qatilləri müdafiə eləyənləri gördükcə ümidim tamam üzülür. Həmişə təkrar deyirəm. Canımız, qanımız, qardaşımız, ümidimiz tükənir tamam. Bizim səsimizə səs verin. Rəcəb Tayyip Erdoğan bu anaların harayına, səsinə səs verin. Qurban mənim, xahiş edirəm sizdən bu hissəni yerə bölün. Mümkünsə bizim səsimizi, harayımızı Türkiyə eşitsin. Mən çalışırım. Mənim ümid partiyasının sədri budur. Yanaşandan sonra mənim ümidim hər yerdən üzülür. Ay bacı, nə ümid partiyası, nə partiyası var, nə ümidi var, narahat olmayın. Bunların hamısının maskatı uçub artıq. İlhan bəy, xoş gördük sizi. Necədir vəziyyət? Xoş gördük. Neynədir, nə iş gördünüz? Salam mələkim, Allah razı olsun, Allah kömək olsun. Bütün tamaşaçılarımızı salamlayıram.
milletimizin üzerine Allah'ın salamı, salamatlığı, rəhmət ve bereket olsun. Biz bu günlerim səfərdə olmuşuq. Mən, Validə xanım, Hüseyin bəyin evinə getmişik, ailəsini ziyaret eləmişik. Hüseyin bəyin danışdıqları dəhşətlərin təsiri altından heç çıxmaq mümkün də deyil. Heç, çox güman ki, bu iş tam o yerini tutana qədər, bu ədalət haqqı tutana qədər o Hüseyin bəy ki, mən orada bir ifadə var, indi kadrları sizə göndərmişik. Dedi ki, orada o qalan, ortada qalan meyitlərin o çürüyüb necə ifunət verməsi, qanın sidiyə qarışması, sidiyin qana qarışması, insan cəsədindən qoxuyan o ifunət, özlərini o işgəncə verənlərin özləri belə o işgəncə verilən o 150-200 nəfərin salındığı yerə girə bilməyib, yağış yağarkən o insanları necə çıxarıb ki, bunu yağış görsün, heç olmasa bunların üstündə bu ifunət yerlərini batıran, orada elə dəhşətli mənzərələr, səhnələr, bax o Hüseyin qardaşımız 2 gün, 4-ü və 5-i may 2017-ci tarixlərdə Marquşavan adlanan yerdə köhnə hərbi hissənin o binasında gördüyü o dəhşətləri, o ikinci mərtəbədə, birinci mərtəbədə, o ayrı-ayrı otaqlarda verilən o işgəncələrdən danışdı və bilmirəm. Yəni, həqiqətən də bugün, indi Validə xanımın da bu danışdıqları, bu keçirdiyi hisslər, həyəcanlar biz hamımız görüşürük. Bir ciddi məsələni də istəyirəm, Urban bəy, bu məsələləri xalqımıza məruzə eləməmişdən qabaq bugünlərim o fəaliyyətimizin nəticəsindən bağlı. Biz bugün Goranboydan qaydandan sonra, Xolli kəndindən Hüseyin bəyin evindən qaydandan sonra gəldik və ondan sonra arxa-arxaya mənə müəyyən məlumatlar daxil oldu ki, hətta bilirsiniz də, mən prokurorluq orqanlarında işləmişəm. Prokurorluq sistemində bugün də mənim çox sıx əlaqələrim var. Çoxlu sayılı insanlarla, mənim əməkdaşlarla münasibətim var. O cümlədən də hərbi prokurorluqda. Və açıq şəkildə mənə artıq bildirirlər ki, mən fiziki cəhətdən məhv olunmaq üçün hazırlıq işi gedir. Burada mən əgər hətta güllələnmək məsələsi var, bu barədə də çəkinmədən danışırlar. Əgər bu efirlərdən sonra burada bizim səsləndirdiyimiz faktlardan ola bilər ki, hansısa beynəlxalq hüquq müdafiə təşkilatları məlumatsız olarsa belə, ən yaxşı halda mənim şərlənərək həbs olunmağım barədə artıq hədələr gəlir. Mən buradan rəsmi olaraq bəyan edirəm və rəsmi olaraq Azərbaycan Respublikasının prezidenti cənab hörmətli İlham Əliyevə müraciət edirəm. O cümlədən də Dövlət Təhlükəsizlik Xidmətinin, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin rəisi cənab Əli Nağıyevə müraciət edirəm. Mənim sabah öldürülməyim, qanunsuz həbs olunmağım, o cümlədən də bu və ya digər formada mənə qarşı hər hansı bir qəsd olunursa və cinayət xarakterli digər hərəkətlər olunursa, mütləq və mütləq Yevlağın deputatı İlham Məmmədov, baş hərbi prokuror Xanlar Vəliyev və İqbal Ağazadənin bu üçlüyü barəsində mütləq dərhal mənlə bağlı hər hansı bir cinayət xarakterli hərəkət baş verildiyi andan araşdırma başlanılmalıdır və mənim buradan verdiyim bu məlumatlar elə bu dəqiqədən ciddiyə alınmalıdır. Rəsmi kütləvi informasiya vasitəsindən verilən cinayət barədə məlumat kimi qeyd alınmalıdır və zəruri tədbirlər görülməlidir. Mən hüquqşünasam, peşəkar bir hüquqşünasam, mənim yenə deyirəm, bütün prokurorluq sistemində bugün də çox sıx əlaqələrim var, yaxın münasibətdə olduğum insanlar var, xüsusilə hərbi prokurorluqda çox sayılı mənim münasibət saxladığım insanlar var. Onlar davamlı olaraq bu məlumatları mənə deyirlər, ötürürlər və bildirirlər ki, hər bir halda sənin bu günlərin başlattığın bu iş o qədər ciddi, yəni mənim nə mənada mənim başlattığım, Allah təkəbbürə yazmasın. Yəni bizim bu çəkdiyimiz kadrlar, insanlarla görüşlərimiz, hətta onların əvvəlcədən haradansa məlumatları olur ki, məsəl üçün biz bu günlərin Validə xanımdan Goranboyun Xoylu kəndində gedib Hüseyin Əsədovun evində olacaq və Hüseyin Əsədov gördüklərini açıq gözlə gördüklərini bizə danışacaqdır. Biz oradan qardan kimi dərhal, hətta bilirlər ki, biz bundan sonra Qəbələyə gedəcəyik, ondan sonra Bərdənin dörd yol yerində Qalib adlı
bir işkəncə görmüş əskərimizdən görəcəyik və ilaxır və s. O cümlədən də Nasib bəyin mənə əlavə təqdim elədiyi 4 nəfərlə bizim qarşıda görüşlərimiz görünür və orada daha dəhşətli cinayətlər barədə məlumat veriləcək. O cümlədən də Qurban bəy bilirsiniz ki, mən artıq sizə də rəsmi barədə məlumat vermişəm. Buradan da rəsmi yenə səsləndirirəm. Siz bilirsiniz ki, biz o cümlədən birinci korpusda baş verən cinayət hadisələri ilə eyni vaxtda, eyni xarakterli cinayətlərlə bağlı olaraq materiallarda toplayırıq və o materiallar artıq məhkəmənin qanunu qüvvədə olan hökmü şəklində bizim əlimizdə mövcuddur. Artıq bilirsiniz ki, Füzulidən də bir nəfər soydaşımız bizim, əsgərimiz, o kürəyinə kulunka əridilərə tökülən Orxan adlı soydaşımız da var. Və müstəntiqin zərər çəkənlərdən birinə rəsmi olaraq verdiyi məlumatda bildirilir ki, ikinci korpusda da eyni zamanda xüsusi hazırlanmış işgəncə məkanında təxminən bir partiya, 87 nəfər, ikinci partiya necə olub onu bilmirəm indi, Hüseyin onu daha yaxşı bilir, o birinci korpusda da olub. Partiya, baxın 708 sayılı deyilən hərbi hissədə Hüseyinin gəlib gördüyü tək bir dəfə, bir dəstədə təxminən 700-800 və yaxud 1000 nəfər işgəncə görən adam olubdur. Və bu dəstələr, bu işgəncə görən dəstələr, insanlar 4 ya 5 dəfə dəyişdirilibdir. Aparılmışlar Mərgüşavana, orada işgəncələrə məruz qoyulmuşlar, etiraf olunan ifadələr alınırmış, öldürülənlər öldürülürmüş. Hətta baxın, öldürülənlərin çoxunun meydi bugün canlı şahid Azər Firdumun efirində oturubdur. Öldürülənlər çoxunun meydi günlərlə qalır. Həmin bilirsiniz də meyddən ayrılan o mikroblar, baxın o zəhərləyici xarakter daşıyır. Mən elə gəlir ki, mən həm də bir kriminalist mütəxəssis kimi bir məsələni deyim ki, meydin dərisindən ayrılan, havaya keçən o bakteriyaların bir çoxu insanın bilavasitə psixi xəstəliyə tutulmasına səbəb olur. Və bunu da buradan yəqin ki, indi bizim vicdanlı mütəxəssislərimiz varsa bunu da çıxıb bizə elan edərlər. Mənim hədələnməyim, ölümlə təhdid olunmağım məhz mənim fəaliyyətimdən bağlıdır. Mən eyni zamanda buradan Azər Firidum TV kanalından Azərbaycanda fəaliyyət göstərən demokratik ölkələrin səfirlərinə səslənirəm. Bu günlərim, yəni bir neçə saat bundan əvvəl efir hazırlandığına görə mən Qurban bəyə bu barədə o qədər ətraflı məlumat verə bilmədim. Qısa bir zamanımızı alacam bundan bağlı. Mən bütün səfirləri Azərbaycanda fəaliyyət göstərən dünyanın bütün ölkələrinin səfirlərinə müraciət edirəm. 2017-ci ilin may ayında Azərbaycan ordusunda baş verən cinayətlər beynəlxalq xarakterlidir, beynəlxalq cinayətlərdir, insanlıq əleyhinə olan cinayətlərdir, müharibə cinayətləridir. Təkcə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120-ci maddəsində nəzərdə tutulan qəsdən adam öldürmə maddəsinin tərkibi deyil. Bu fərdləşmiş maddədir, xüsusi maddədir, yəni Cinayət Məcəlləsi xüsusi hissəsinə aid olan maddədir. Lakin beynəlxalq xarakterli olmağına görə bu müharibə cinayəti kimi qiymətləndirilməlidir, beynəlxalq cinayət kimi qiymətləndirilməlidir. Çünki burada bir ordunun, müstəqil olan bir respublikanın bir ordusunun yüzlərlə, minlərlə, hətta 10 minə qədər məlumat var ki, işgəncə görən əskər və zabitindən söhbət gedir. Ona görə də bu cür qiymət verilməlidir. Biz də bunun sərbəst hüquqşünas araşdırmaçı kimi, mən ola bilsin ki, sabahlarımı rəsmidə mən müraciət edəcəm ərzə ilə Dövlət Təhlükəsizlik Xidmətinə, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə rəsmi müraciət edəcəm ki, mənə ölüm təhdidi realdır, güllələnmək daha çox oxşuyur, yəni gələn məlumatlardan ki, mən haradasa təsadüfən keçdiyim, mən bilirsiniz ki, Yevlax rayonunda yaşayıram, Xanlılar Vəliyev birbaşa Yevlax rayonuna bağlı bir adamdır. Yevlax rayonunda onun bütün özü də buralıdır, onun bütün nəsil əcabəti də buradadır. İlham Məmmədov da deputatdır, İqbal Ağazadə, İlham Məmmədov və Xanlar Vəliyev. Və bu üçlü barədə mən burada rəsmi bəyan edirəm ki, yəni bu barədə düşünmək lazımdır. Bunların barəsində araşdırma getməlidir, bunların barəsində mənim ölümlə təhdid olunmağım və yaxud qanunsuz sabah cinayət məsuliyyətinə cəlb olunmağımdan bağlı
Bunların hər birinin xüsusi bir rolu olacaqdır. Hazırlıq işləri gedir, deyilənə görə artıq bu. Çünki bilirsiniz nətərdir. Baxın da, bu qədər qanunsuzluq, cinayət baş vermiş bir ölkədir. Artıq bizdə cinayətkar bir mühit var. Cinayətlə ən ağır xüsusi amansızlıqla törədilməyə belə şərait olan bir cinayət üçün bir şərait var. Bu cinayətlərin törədilməsi də mənə qarşı, məni aradan götürmək, belə bir mühitdə, belə bir şəraitdə çox rahat və asan başa gələcəkdir. Ona görə də mən xahiş edirəm rəsliyimiz xatirinə. Yəni, bu komitənin prezidenti cənab İlham Əliyev mənim təhlükəsizliyimi öz şəxsi nəzarətinə götürsün və bugündən başlayaraq, mən bilmirəm, indi o haradasa kimsə, hansısa formada bu işi sipariş veriblər, daha hansı planlar var, yəqin ki, o barədə də mənə sabahlarım, mənim münasibətdə olduğum birbaşa prokurorluq işləri bu barədə məlumat verəcəklər. Onun da mən hansı məlumatı alacaqsa, amma ola bilər ki, sabahlarım heç mən bu Azərbaycan TV efirində olmaya da bilərəm. Özdə baxın, məhz bu günlərim bu məlumatları mənə verən adam məhz Goranboydan, Xoyli kəndindən qayıdarkən, özdə biz bilirsiniz də, hər dəfə gedəndə biz avtomaşınlarımızı dəyişirik, biz bilirik ki, hər bir hadisə ola bilər. Sən demə, biz müşahidə olunmuşuq, güdülmüşük, qanunsuz güdülmüşük və təsəvvür edin ki, hətta bu günlərin biz təsadüfən elə getdiyimiz yolun üstündə həmin o işgəncə verilən hərbi hissələri birinin yaxınlığından keçmişik. Onları da deyərsən, hətta şəklin fotosunu çəkiblər ki, biz orada nəsə sabaha hansısa bir güya ki, materiallar hazırlayırlar. Daha çox, hətta bu söz işlənib ki, biz onların kökün kəsəcəyik. Yəni, məni nəzərdə tutublar və mənlə bərabər bu işdə mənə kömək edən o soydaşlarımızı, o əməkdaşlarımızı, Azərfiridumçuları, Azərfiridum komandasına aid olan insanlar nəzərdə tutublar ki, ya bizim kökümüzü kəsəcəklər. Mən Allahıma güvənirəm, bir də xalqıma güvənirəm. Ona görə də xahiş edirəm, Qurban bəy, buradan xalqıma mən müraciət edirəm ki, bu məsələdə, məhz Tərtər faciəsində, bunun da arxasında yəqin Beyləqan faciəsi gələcək, sonra Qazaq faciəsi gələcək və ilaxır və s. Ona görə də diqqətli olmaq lazımdır, dəstəklərini bizdən əsirgəməsinlər. Bir də Qurban bəy, bir məsələni özümə boş bilirəm deyim buradan. Bilirsiniz də, elə bir anons kimicə deyim, məlumat kimi də deyim ki, mən hər gün saat, deməli, 19-da El3-in TV-də oluram. Məhz Tərtər faciəsi müzakirə edirik, hörmətli Elçin bəylə. Bugün bizim canlı efrimizə İsa bəy də, bizim hərbiçimiz, zabitimiz, polkovnik İsa bəy də zəng eləmişdi. O da yenə özünün həm dəyərli fikirləri ilə bizə dəstək verdi, həm də ki, bizə bir daha tövsiyə elədi ki, sona qədər bu işi biz aparmalıyıq, ölsək də, qətlə yetirilsək də, nə bilim, oğurlansaq da, hər hansı bir təhlükənin olmasından asılı olmayaraq, mən bütün soydaşlarımızdan xahiş edirəm. Bu işdə bizim yanımızda olun, bizə dəstək verin, imkan verməyin ki, bu qanitənlər heç olmasa bu haqq üçün bu yola çıxan insanlara qarşı bu qətilləri, bu qanlı cinayətləri növbəti dəfə törətməsinlər. Məndən bu qədər, Qurban bəy. Başqa nə sualınız olarsa cavab verə bilərim. Təşəkkürlər. Ehtiyatlı olun. Siz hər halda bu müraciətinizi xahiş edirəm. Yazılı qaydada Daxişlər Nazirliyinə və Dövlət Təhlükəsizlik Xidmətinə, yəni də Baş Prokurorluğa təqdim edəyim. Mütləq yazılı xəbərnaməli. Çox xahiş edirəm. Mən istərdim buradan bir Nizami bəy danışsın. Təmkinin atasından soruşmaq istəyirdim. Mən ordubatlara müraciət eləmişdim ki, sizə dəstək versinlər və kömək eləsinlər. Bir kömək var yoxsa yox, Nizami ki? Mikrofon açın zəhmət olmasa. Yoxdur Nizami ki burada. Deyirsən, Nizami ki yoxdur ki heç burada. Başa düşmən, çoxdan yoxdur belə. Donub qalıb deyirsən. Yaxşı, Hüseyin bəy, zəhmət olmasa gördüklərinizi başlayın danışmağa. Mikrofonu açın. Nəzərə alın ki, buradan sizin dediklərinizi müəyyən təşkilatlar qeydə alırlar və mən də burada olan çəkilişləri Amerikada müəyyən qurumlara təqdim edəcəm. Buna deyirəm, əvvəzədən hamı bilsin. Mikrofon işarəsinin üstə idən var, mağazıya başlarım. Vurun, məsələm açılacaq. Axşamınız xeyir, olar bir dəyəm. Buyurun, buyurun. Sizin mikrofonunuz işləyir, buyurun.
Mən Valdə xaladan xahiş edirəm. Valdə xala, sağ qurban ol. Bir oğlun kimi. Ağlama. Heç zaman ağlama. Başını dik tut. Heç zaman düşmənlər qo sevinməsin. Başını dik tut, heç zaman ağlama. Sənin kim oğlun var, sənin onun kim oğlanlar var. Səndən xahiş edirəm. Bir oğul kimi ağlama. Yaxşı, qo düşmənlər sevinməsin. Səndən bir oğul kimi xahiş edirəm. Teşekkürler Ruslan, sağ olun. Nizam işi ne oldu size? Donmuştu, ne oldu? Haradaydınız böyle? Ben öyle buradaydım. Akşamınız xeyir, selamünaleyküm. Akşamınız xeyir, hamını selamlayıram. Tamaşaçılara çekilin da, arkaya, konaklarda. Çekilin arkaya, rahat görsənin. Evde bir daha burnunu görsənin belki kimi. Sesim çatsın diye biraz çekildim. Narahat olun, sesiniz hala geldi. De görüm, ordu battılar, şömeliyir yoksa yok. Ordubadın ziyalıları senin yanındadır yoksa o? Sənətləri kismet olsa gəlib çıxır. Naxçıvandaydı, mən özüm Bakıdayım. Sabah olmasa birinci günü Allah koysa müraciət eləyəcək məhkəmiyə. Siz bilirsiniz de sizin oğlunuzun ölüm şəraitindən bağlı çox mürəkkəb birbirinə zidd məlumatlar var. Bunu bilirsiniz yoksa yoksa uşağınız necə ölüb? Harada ölüb? Xəbəriniz var mı? Böyle siz verdiğiniz malumatlardan bilirəm de, yani size, sizin efirlə verilen malumatdan bilirəm. Başka böyle bir malumatlarım yoktu, yok. Yalan danışıram. Həsən vətəndaş, təsəvvür edin ki, adamın uşağı ölüb. Gəh deyirlər, ürək çalışmazdan ölüb, gəh deyirlər, primadan ölüb. Hərdən misal deyirlər. Ama işkəncə alaraq öldüyünü bilirəm, bəli. Halbuki adamı işkəncə verib, vəhşicəsini öldürüblər özdə. Ve bugün ben dönen gece əlavə yeni məlumatlar almışam. Bunlar İlhan Bey açık şekilde adamları öldürüblər. Bu da söhbət işkəncədən getmir. Bunların işkəncə vermə niyyəti olmuyor. İşkəncə bilirsiniz de ağrı verməklə insanı müəyyən nəsədə danışmağa məcbur eləməkdir. Burada hətta mənə dedilər çıxacaqlar efirə rəsmən gülləliyiblər əskərlər, zabitləri. Heç bir ölənlərin dəqiq sayını bilmirik. Xəbəriniz var mı sizin? Düz, doğrusu düzdür. Mən burada müraciət edirəm. 2017-ci may hadisələrində, əziz vətənlər, kimin uşağı yoxa çıxıb, bugünə qədər itkin düşmüş, nə bilim, nəsə məlumat yoxdur, xahiş edirəm, bizə məlumat verin. Qorxuram deyən adam binamus adam, o biləsin, nakişi adamdır. Qorxaq adam, şərəfsiz, ləyəqətsiz adam. Nə qorxmaq nədir kişi? Uşağı aldan gedib, adamın namusu sıçaşıblar. Adam deyir, mən qorxuram. Buyurun. Kurban Bey, ben ama bir söz deyim ki, bizim uşağı ben görmedim. Sadece bağlı kutu getirdiler. Ama ne derecede benim evladımdı orada, o kutun içinde yatan. Değil, onu ne koydular açmağa. Hatta aradasa ben haber tutanda uzgar bir yerdeydim. Oradan gəlib evə çıxmağım, qəbir üstünə gəlib çatmağım saat yarım qədər çəkərdi. Mən gəldim ki, artıq bastırırlar. Yəni dəfn eləyirlər. Məcburu dəfn elətdiriblər. Siz yani... bilin, Hüseyin, Nizami ki, bilirsənmi ki, oğlunuzun daxil orqanları yerində olub yoxsa yox? Bilmirəm, qutunu qoymadılar aşmağa. Niyə? Bilmirəm, olmaz dedi bu dəqiqə. Mən evə gəlib çıxınca deyirəm, 40 dəqiqə maşınla mən gəlib o doğulduğum kətdən, o yaşadığım kəndə gəlib çatınca gəldim ki, artıq mən qəbir üstündən gedəndə qəbirin üstünü örtürdülər. Kim qoymadı? Yəni 40 dəqiqə ərzində necə qazıblar, necə dəfn eləyiblər? Yəni Nizami kişi kim qoymadı? Cəmaat da belə mətəl qalıb. Mən gedəndə artıq dəfn eləmişlər. Dedim axı nəyə görə məni gözləmədən siz dəfn elədiniz? Niyə qutunu anasını belə qoymayıblar ki, qutunu açsın. Deyiblə olmaz. Nizami ki, deyirəm, kim qoymayıb? Gələn vayenlilər, bir də polislər. Gələn vayenlilər, bir də polislər? Bəli. Cənazəni gətirən vayenlilər olub. Yanlarında da polis işçiləri olub. Amma polisləri mən, ya, o ərəfədə mən, unsuz da ağlım başımda deyildi. Elə bir kənardan... O vayenlilərdən gördüm. Polisləri yalan deyəmirəm, görənmədim. Amma dedilər ki, polislər də var idi yanında. Bütün bu şeylər hamısı... Mən elə vəziyyətdə gəldim, çıxdım ki, qəbristanlığa, yəni başım əldə deyildi.
Geldim ki artık dəfn ediblər, onda da vəbşə dəli oldum mən. Ki dedim axı mənim övladımın gəlib çatdığı saat yarım deyil. Meydi, yani bizim rayona girdiği saat yarım deyil. Siz bunun niyə belə bu qədər tez dəfn elədiniz? Dedi ki elə deyilib dəfn olunmalıydı bu. Yani qutunu da icazə verməyiblər açsınlar. Mənə qulaq asın. Saat yarımında gözləməmişlər ki mən gəlim özüm çatım. Mənə qulaq asın. Nizami kişi, siz mütləq vəkil tutmalısınız. Vəkilin pulunu verirsiniz, deyirsiniz, tələb eləyir, şikayət eləyəcəkdir vəkil. Oğlunuzun qəbri açılmalıdır, mütləq onu yoxlanmalıdır, ona deyə ekskumasiya. Onun bədəndəki xəsarətlər yenidən müəyyənləşdirilməlidir, ölüm faktına görə cinayətçi qaldırılmalıdır və oğlunuzu öldürən adam tapılmalıdır. Cəzalandırılmalıdır. İnşallah, inşallah. Ömür vəfa etsə birinci gündən inşallah o vəkili zədi hamısını həll eləyəcəm. Mənə Lənkərəndən bir qardaşım bir məlumat demişdi, atmışdı bugün. Deyir, hansısa rayonda bir qadın əri onu döyürmüş, işkəncə verilmiş. Götürüb putulkanı özünü müdafiə məqsədi ilə vurub ərin başına əri ölüb. Qadına İlhan bəy, sizə neçə iş verirlər? İşkəncənin qarşılığında vurub da. Hədə, demək, qadının əri döymüş, incidirmiş. Neçə iş verirlər sizə? Onu verirlər, yəni orada sanksiya 3 il, ortalama 3 illik. 16 il. 16 il. Qadına 16 iş verirlər, əsən vətənlər. Buyurun. Azərbaycan əskər və zabitini zorlayıb, armatur yeridib, ayağı soğub onu dağınızı istəyəməmirizdən, reyka soğub, adamı öldürüb, özdə qeyri-müəyyən sayda, ay, dəhləli 14-ü məlumdur, ay, millət, zamanı, ay, mənim bazı qardaşlarım, adama 3-5-10 iş verirlər. Bu dövlət deyil, bu, dövlət belə ola bilməz. Putulqa ilə, özünü müdafiə niyyəti ilə, ərdin başına vurub öldürən qadına 16 il. Sənin vətənin namusunu ermənindən qoruyan zabiti və əskəri öldürərək 3 il, 5 il, 10 il. Məsələ budur. Xalq bunun fərqində olmalıdır ki, nə baş verir? Bu ölkədə nə baş verir ümumiyyətlə? Bu nə deməkdir? Bu nə anlayışdır belə? Bizə Cəmal Əhmədov da qoşuldu. Cəmal bəy, sizi xoş gördük. Hüseyin bəy, sizdə nə baş verir, əbala? Sizin internetiniz nə işləmir? Nə yoxa çıxırsa rabir? Aha, hamı yerində. Cəmal bəy, siz elə eləyən ki, sizin kameranı siz tam görsəsiniz, əhmət olmasa. Özünüz bir az arxaya çəkin. Buyurun. Cəmal bəy, xoş gördük. Efirdəyik, buyurun. Xoş gördünüz olsun. Camus burası. Nəsə demək istəyirsiniz? 2-3 günlə demək istəyirəm. Vatə xanımı sözləyəsiniz. Buyurun, buyurun. Buyurun, buyurun. Qurban bəy, hamınızın aşım. Mən ümumiyyətlə evə gün olmuyordum. Gün ekranı dinləməmişim. Hət gün istəyirəm. Sizdə zəifdir, internet zəifdir, səs keç gəlir. Səs keyfiyyətsizdir. Səs çox keyfiyyətsizdir. Kamiyə xaiş edirəm. Ekranda danışan zərəçəmişləri, yalnız zərəçəmişləri dinləsinlər. Kiri yayındırmasın. Canlı zərəçəmişlər, cadan ölənlər, adinləri danışır. Aylıqları danışır. Onlara nə düşüb ki, yalan deyil. Onların ortaqçılarına məhkəmə zamanı onlar o cürlə ifadə edir. Onların verdiyi ifadələr hamısı onun öz əksini tapır. İkinci argumentin cavabını verirəm. Həqiqətən də o
Cəmal bəy, sizdə efirdə, internetdə problem var. Səs rahat gəlmir. Onu bir qaydaya salın, zəhmət olmasa. Onu bir qaydaya salın. Hüseyin bəy. Qurban müəllim, axşamınız xeyir. Axşamı xeyir oğlum. Buyurun, efirdəsiniz. Qurban müəllim. O gün danışdığım yarımçıq qaldı. Buyurun. Ayın 7-ci idi, 8-ci idi, bana işləncə o vermişdilər. Daha hansı ki o boğazıma dedim, tokkaydı, ipiydi bilmiyorum. Keçirdik, kaldırmışdılar yuxarı, huşumu itirmişdim. Bilmədim ayın neçəsiydi. Bir də ailəmdə Rızaev Qalib önündə idi. Gördüm, ona işləncə verirlər Rızaev Qalibə. Ondan sonra gətdilər, bizi düzdülər, cərgəyindən işgəncələr orada çöldə verdilər, cərgədələr, toka verdilər, bir də ki, iki nəfər elə bir ki, şlanqa əllərinə, şnur əllərinə alıb, bir şlanqla, bir şnurla. Döyür, belə-belə, önümüzdən keçirdilər. Üzü divara sarı, kürəyimiz onlara sarı da işgəncəni elə verdilər. Ki, üzə nəsə dəyməsin deyən işgəncəni elə verdilər. İşkəncəni verdilər, içəri o qədər furnət ilan edir ki, niyə? Bütün iyin hansı ölənlər də vardı da orada, onlar niyə idi? İşkəncə qarşısında özünü saxlaya bilməyənlər idi. Bütün hamısı qarışmışdı iyin bir-birinə. Həmən ərəfələrdə də çöldə yağış yağırdı. Ruslan özü təsdiqləyə bilər, Ruslan özü də orada olub. Yağış yağırdı, çölə çıxartdılar hamını, dedilər ki, yağışın qabanda, 2 saat, 3 saat yağışın qabanda saxladılar bizi. Güclüdür, bəlkə də yağış yağırdı. Ki, qu yulsun da, bədəninizin iyi qoxusu yulsun. Sonra gətdilər hamını yağışdan sonra, Mərquşavanda zıvabın köynə qazarması var idi, köynə qazarma. Gətdilər hamını yığdılar ora köhnə qazarmaya. Qaldıq orada, bir gün qaldıq, deyən səhvələməmsə. Gecə ilə bizi çıxartdılar oradan. Çıxartdılar hamını gətdilər Mingəçevirə. Maşına doldurdular, maşına da nə formada doldurdular. Hamını bir-birlə yığdılar, özlərində yer saxladılar, silahlılar. Dedilər, kim bizə yaxın gəlsə, gülləyəcəyik də. Yəni, bizdən əvvəli durumda özlərini orada yer saxladılar. Hamı da bel-belə bir-birinin üstündə o formada bizi gətdilər. Gətdilər, hamını yığdılar Mingəçevirə. Heç bilmədik Mingəçevirə, gecici gəldik. Çünkü uşaqlardan bəziləri tanıdı ki, bura Mingəçevirdir. Gətdilər, Mingəçevirdə köhnə qazarma var idi. Hərbisi olmuşdu, nə idi? Yerin altında. Bəzi yer altı badvar kimi bir yer idi. Saldılar hamını orada da nə qədər işgəncə bizdən qabaq gələnlər də var idi orada, işgəncə almışdılar. Baxdım, gördüm ki, xeylə adam var da orada. İndi Ruslan zat da hamısı təsdiqləyə bilərlər. Düzdülər bizi cərgə ilə divara sarı da, üzü divara sarı, cərgə ilə hamını. Orada içərdə onlar da 700-650-600 nəfər. Başqa yerlərdə də var idi. Otaqlar var idi da, orada otaq çox idi. Otaqlara da salmışdılar, nə bilim, reşotka, köhnə AJK-də də var idi, köhnə AJK-yə də salmışdılar. İşgəncə verdilər hamıya. İşgəncələr gənə orada başladı, tox verdilər, nə bilim, suya saldılar, işgəncələri elədilər. Yatmağa qoymurdular, kimin başı, məsəl üçün, yatmaq istəyib də, yorğunluq idi, neçə gün idi yatmırdı eşliyim. Yatan görəndə gətirib tok qoşurdular ki, niyə yatmırsan? Ya şlanqla vurdu, ya şunurla vurdu, yataqlarla vurdu ki, yəni yata bilməzsən də orada. Bizi əyək üstə saxladılar, haradasa bir 6 saat, 7 saat əyək üstə saxladılar. Ki, əyəklarımız o qədər əyək üstə qalmışdıq ki, qısalarımız şişmişdi, əyəklarımız şişmişdi, yeriyə bilmədik, qısalarımız tutulurdu. Ya şeylədilər bizi sonra ayın 20-si idi, yoxsa 21 idi mi səhvələməmsə bizi gördük ki, yavaş-yavaş işgəncəni yavaş şeylirlər də saxlayırlar. Onda müəyyən olmuşdu ki, bu daşların hamısı günahsızdır.
Mingəçevirə neçə nəfər gətirdilər sizinlə bərabər? Siz gələndə orada Mingəçevirdə neçə nəfər var idi? Mingəçevirdə olardı, 300-400 nəfər, 500 nəfər bəlkə də olardı. Biz də gətirdilər o qatılab. Solda AJK-da var idi. AJK-da nə qədər adam salmışdılar. Başqa otaqlar var idi, çöldə. Tək orada da öldü. Çöldə də var idi. Aydındır, aydındır. Burada məndən soruşurlar ki, bu kartı nə qoymuş Sefri Həsən vətənlər? Efirdə gördüyünüz Kapital Bank hörmətli İlham Aslanoğlunun Təhməsov İslam üzr istəyirəm İlham adınadır. İlham Təhməsov. Ora Azərbaycandan və dünyanın müxtəlif yerlərində yaşayan Azərbaycanlılar xahiş edirəm. Yardım edin ki, ora yığılan yardımlara pulların hesabına biz tərtər bu məsələsini axırda araşdıra bilək, onu beynəlxalq bir məhkəmə çıxarda bilək və bu zərər çəkmişlərin arasında bilirsiniz ki, bugün çörək problemi yaşayanlar var. Ərin öldürüblər, dövlət sahib çıxmayıbdı, şəhətli statusu verilməyibdi, yardımı verilmir, ehtiyac içində olanlar var və bu işi aparmaq üçün bu çəkilişə gedirlər, valide xanım deyənmadan ilə maqsana olan bir yerdə müxtəlif zərər çəkənlərə baş çəkirlər. Bunların ən azı yol pulu, nə bilim, benzin pulu və s. Ona görə də xahiş edirəm, efirdə gördüyünüz Kapital Banka kimin nə imkanı var, 3 maa, 1 maa dəxli yoxdur. O dünyada soruşacaq ki, bəs sən nə etdin? Xahiş edirəm, hamı kömək eləsin. Davam edin. Ruslan bəy də orada olur. Yəni, Ruslan bəy də təsdiq edə bilər ki, olanların hamısı həqiqətdir. Dediklərimin hamısı. Tək Ruslan döldü, orada tanıdığım uşaqlar Rızev qalib idi, Allah fəyət Zadə Nərman idi, Sakov Seymur idi, Rızev qalib idi. Çox uşaqlar var idi tanıdığım uşaqlardan. Bir də Qurban müəllim, burada bir şeyin şahidi olduq ki, bir ata idi, bir oğlu idi, bir də başçı oğlu idi. Onlara da gətmişdilər, üçünü də. Ata, oğlu, bacısı, oğlu? Bəli, bəli. Orada belə oldu ki, elələdilər ki, oğul atanın başına neyniyəsi oldu da orada. Elə məcbur gətirdilər ki, sənin atan vətən xainidir, bunu eləməlisən da, belə ata sağa lazımdır. Neyinəməlidir ki, bu neyinədir ki? O ifadəmə görə üzr istəyirəm. Oğul atanın başına gelirlər də, qurban mənim. Başa düşdüm, başa düşdüm. Onu o vəziyyətə gətirilər ki, yəni o sənin atan deyil, bəlkə də sənin atan erməni olur. Belə-belə ifadələrlə. Bunu eləyəndə oğlun gözü açıq idi, bağlı idi? Bunu eləyəndə oğlun gözü bilirdi ki, yəni o atasıdır da. Yəni, bilə-bilə elədi ki, o atasıdır. Elə vəziyyətə gətirdilər ki, o qədər işkəncə vermişdilər ki. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Keçən dəfə bəs axı kimsə dedi ki, ya kimsə zəng elədi, dedi bizim efirdə, yadıza gəlir. Dedi ki, oğlanın gözü bağlı idi, sidi elədi atasının başına, sonra da gözünü açdı, gör ki, atasıdır və o vaxtdan danışmadan eləmə, ata da evdə qalmır, bomş kimi yaşır orada burada. Belə bir şey dedilər, xatırlayırsınız mı? Valdə xanım, siz də efirdədir deyəsən. Yox, xatırlamıram onu, amma yalnız ki, orada o uşaq bildi ki, o atasıdır. Çünki orada elə atasını təqdim elədilər ki, yəni uşağı bizdən çox işkəncələr çox demişdir, atasına deyilər, uşağa da bahisə oğluna, bir də bahisə oğludur. Qurban müəllim, orada bir dənə. Hansı rayondan idi? O adam tanıysan oğlu? Yox, tanımıram Qurban müəllim. Bilmirdim hansı rayondandır. Bilirsiniz, sadəcə bizim tariximizdə olub da indi yəqin görürsünüz, kinolarda oxuyursunuz. Orada, burada bilirsiniz bu şeyləri. Adamın atası xəyanət eləyəndə onu boynunu da vurur. Oğlu xəyanət eləyəndə atası onu öldürür. Amma belə əxlaq hərəkətlər bizim tariximizdə görsənməyib belə şeylər.
Bu toy məsələsi nədir Hüseyin bəy? Toy məsələsi 2000-ci ildə olmuşdu bilmirəm. İş yoldaşımızın elə bil qardaşının toyu idi. Bizi de toya çağırmışdılar, iş yoldaşımıydı da bir yerdə işlədiyimiz bir yerdə xidmət edirdik. Oydu toya getdik, öz elə bil ki iş yoldaşlarımız idi da, Allahverdizadə Nərman idi, mən idim. Ağa Evelsin idi deyən, o çıxışı da var idi. Öz uşaqlarımız, tanıdığımız uşaqlarla oturmuşduq. Eşli otuq, söyləyimizi gedik bitişə, durduq gəldik öz xidmət yerimizə. Xidmət yerimizə gəldik. Aradan xeyli vaxt keçdi, bu məsələ çıxanda ortaya. Dedilər ki, güya ki o toyda erməni olubdu, erməni ilə oturub yer içirsiniz. Biz də dedik ki, kaset var, lenta var, qoyun baxın. Yəni biz orada otduğumuz tanıdığım uşaqlardır. Bunlar erməni deyil, bunlar Azərbaycanlıdır. Deyirlər, yox, siz fakt erməni ilə oturmuşsunuz. Dedi ki, yox, bu kaset var, da qoy bax ki, orada erməni görürsünüz siz. Toy hərdə olub ki, hansı rayonda? Toy tətəvin qapanlısında. Erməni göy gəlib kəndi toya? Kəndə göy erməni gəlib toya, bizlə oturur, yeyilir. Dolubdur, ey milləti. Kaset falan bir şey var. Kaseti koydular, subut tapmadılar. Başladılar önce başka yollar anlatmağa. Demek ki ağla batmayan şeyler deyilmişler. Anlamadım ben. Ermeni ne tek yap toya? Bu kendin cemaatı görmüyor. O sərədi ne tek yap bu işi minalanmış sahanı? Bu bir panik aydı. Qurban müəllim çıxartmışdılar. Güya ki ermeni gəlib. Çünkü o toyda hamısı demek ki, qonaqlar idi, bir de ki, bizden oturan da hamısı tanış uşaqlar idi. Xidmətdə bir yerdə olduğumuz uşaqlar idi da. Kaseti koyup baxdılar ki, hamısı da yeri damatdır. Bir de ki, hərbiçilərdi, hamısı da tanış hərbiçilərdi da, Azərbaycanlıdırlar. Uca subut tapmayan da uca başqa yollara əl atdılar ki, güya ki, əsgər apar gətirdilər, nə var? Aydındır. Əsən vətənlər, dəyərli dostlar, mən sizə bir şey deməyə bu borç bilirəm. Deməli, necə ki, indi bəzi iqbalların, ağazadələrin əli ilə bu cinayətkarları müdafiə etməyə çalışırlar, o zaman belə bir metod tətbiq eləmişdilər. Törətdikləri cinayətlərin üstü açılmasın deyə, işkəncə verdiyi adamlar haqqında, vətən xaini kimi şərliyib tuturduğu adamlar haqqında görür necə binamus bir təbiqat aparırdılar. Sən demə, Erməni gəlib tərtərdə kiminsə toyunda iştirak eləyib, gecə gəlinlə birinci o yatıb erməni gedib sonra. Bunu 2017-ci ilə yaymışdı, xatırlayırsınızmı? Bunu nəyə yayırdılar? Bunu ona görə yayırlar ki, ictimai rəyi öz vəhşiliklərinə və namussuzluqlarına hazırlasınlar. Xalq desin ki, aşırı belə adamın nəsli kəsilməlidir, öldürülməlidir və sədalam. Səni tanıyırlar axı. Səni xalq olaraq da gözəl öyrəniblər. Sən isə bir xalq olaraq. Heç fikirləşmədin ki, bu tərtər cəmatı qeyrətini satıb, namusunu satıb. Azərbaycanda o hansı kətdir, hansı ölkədir, hansı kişidir ki, gedə erməni gətirə, gecə gəlin sarı yanı. Bizi bu qaydada təhqir edib alçaldıblar. Əslən vətənlər, dəyərli dostlar, mən istəyəm bunu bütün dünya bilsin, bütün xalq bilsin, Azərbaycan bilsin. Bu binamız gədələr, bu törətçiləri, cinayətlərini əvvəldən hazırlayıblar. Bunun ağıllı başlı o şahidə mexanizmi, təbliğat, təşviqat, Otovik Şamaradovların əli ilə yazırlar. Vətən xaini, vətən xaini, bugün də eləyirlər hamısını. Niyə belədir? Çünki ölkədə qədərin yoxdur. Ölkədə dövlət yoxdur, yoxdur bu xarabada ölkədə. Yoxdur nə məhkəməsi var, nə polisi var, nə prezidenti var. Ona görə bu gündədir. Ona görə bu gündədir bu millət. Təsəvvür edin, tərtər cəmatı, heç olmasa geyiz olsa durub ayağa, bu şayəni yayan, bunun yayılmasında şərait yaradan o binamus generalı da, polkovnik də, izra kimi də, it balası kimi tapdalamalıdır ki, ay qurmsan, ay oğrəş, sən özün binamus gözünlə görənsən, peysərsən sən, o boyda cəmatı niyə bu ləkəni yaxırsan? Erməni deyə gəlib, tərtərlinin orada gəlinlə yatıb, sonra gedibdir. Bu şayəni bax yaymışlar, ona görə xal qalmışdır pis vəziyyətdə.
İctimai rəyi manipulyasiya edirlər, İqbal Azadov. Manipulyasiya budur. İctimai rəylə manipulyasiya budur. Burada Zərər Səlmiş danışır. İqbal Azadələr, onun bir müavini var, Tərtərdən deyə özü də. Çıxıb nələr danışır, mən xədirət, utandım yerə girdim, eyni mən. Tərtərdən deyə özü, güya orada deputat olmaq istəyirdi. Cəmaatın haqqını qorumaq əvəzinə, çıxıb bu günlər durublar şeyin yanında. Cinayətkarların yanında, rüşvətxorların, korrupsiyonların yanında. Mən bir sual vermək istəyirəm, Ruslan bəy. Mənə bu barədə çox sual veriblər. Efirimizlə yekunlaşır, özü istəyirəm. Bir də təcrüb cavab vermək lazımdır buna. Bax, siz deyirsiniz ki, ya aparatlar var, minalanıb səhrədə, oradan keçmək mümkün deyil, gəlmək mümkün deyil. Onda bəs mənə sual verirlər ki, bəs o günləri kəşfiyyatçı Elnur deyir ki, mən gedib Hikmət Həsən onun dədəsinin qəbrinə baş çəymişəm, neynəmişəm. Bunu tək geyib gəlirdi, əgər deyir, orada minalanmış sahə var və yaxud da görürlərsə. Buna bir aydını qətmək lazımdır ki, bu necə baş verir bu şeylər? Kəşfiyyatçı olmamışam, mən pexotadaydım. Onu düzdür, kəşfiyyatçılar eləyə bilər. O kəşfiyyatçıdırsa, onların noktası odur. Nəinki onun dərdəsinin qəlmüsü də laf orada ürək istədiyi yerə o kəşfiyyatçılar keçə bilir, gedib gələ bilirlər. Mən özümə, yəni mən şəxsən pexotayam, mən onu başına salım ki, o mənim xüsusum deyil. Kəşfiyyatçılar bəli eləyə bilər. Başa düşürüm, sağ olun, çox sual. Onun da belə danışan Eldunla sabah mütlə çıxsın bu məsələyə aydın qətsin. Mənə bu bada çox sual verirlər ki, ay, inandırıcı deyil, nə deyil, bir yandan belə deyirlər, bu yandan belə faktlar tır ortalığa. Buna adını qətmək lazım ki, ictimai rəydə çaşqınlıq olmasın. Gəlin bilirlər, bizim efir vaxtımız başa çatdı. Mən özüm də özümü çox belə bir bitər hiss edirəm. Səhər tezdən kompüterin qabağındayım, material hazırlayıram, işləyirəm. Sabah saat 21-də davam edəcək, olar mı? Bu günləri təcilə, əgər belə vacib söz yoxdursa, ayrılıq. Ayrılaq Qurban bəy, ayrılaq. İnşallah sabah 21-də görüşərik. Oldu, təşəkkürlər. Gedəniz xeyirə qalsın, sağ olun, var olun. Xeyir. Əslən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Bugün kefirimiz başa çatır. Hesab edirəm ki, artıq Tərtərdə baş verənlərin, niyə baş verməsi ilə bağlı sizlərdə təəssüratlar yaranmaqdadır. Sonda bir daha Babək Səmidli ilə bağlı olan məlumatı sizə xatırlatmaq istəyirəm. Efrimizdə bizim gec qoşulanlar var, işləyənlər var, çox xaş eyrəm, hamı diqqətdən qulaq asın. Babək Səmidlinin haqqında mənə gələn məlumat onu işləyən, onu hörmət edən, onu yaxın bir adamın vasitəsilə gəlibdir. Adamın telefon nömrəsi də bizdə var, adı soyadı da var, yəni ananın məlumat deyil. O yazır, Babək Səmidli əslən Göyçaydandır. Sovetlər dönəmində bölgədə yaxşı ad çıxaran tanınmış Zavod direktoru Səmi kişinin nəvəsidir. Atası isə Yeybisən kişi olub və sonralar çox kəsibliyiblər. Babək Türkiyədə Quru Qoşunlar Akademiyasında təhsil alıb. Lakin hərbiçidən daha çox Nursu kimi Azərbaycana qayıdıb. Əmisi Rauf və onun yoldaşı Nursuların bölgə liderlərindən olub. Göyçayda böyük bir Nursu şəbəkəsi əmələ gəldi. Babək Səmidlinin qohumları repetitor kimi güya dərs keçirdilər. Əslində isə Nursuluq təbliğ edilirdi. Babək Səmidlinin həyatında dönüş Hikmət Həsənovla bir hərbi birlikdə fəaliyyətə başladıqdan sonra yarandı. Babək aprel döyüşlərində iştirak edib və yaralanıb, vətənpərvər olub, onu danmaq olmaz. Ailəsində uşaqlar da çox vətənpərvər böyüyüblər, amma Babək sadəcə ziyalı hərbisi kimi öldürülən adamların ailələri ilə danışıqlarda istifadə edilib. Ola bilsin ki, nurçu olduğunu bilib, daima şantaj ediblər və bu əməllərin törədilməsində ona məharətlə istifadə edilib. Çox maraqlıdır ki, ailəsi də onun istifadə edilib, aradan götürüldü qənaətindədir. Babək Səmidlinin ölümündə də ciddi və şübhəli məqamlar var. Belə ki, onun ölümündən bir gün qabaq evə göndəriblər ki, get ailənin yanına. Baxmayaraq ki, ailəsi onun gələcəyini heç gözləmirmiş və görüblər ki, gəldi. Səhər tezdən çox erkən, ala toranda durub hərbi hissəyə qayıdıb. Həmin gündə saat 12-13.00 arası xəbər gəlib ki, gəlin, meydinizi aparın. Babək Səmidli ölüb. Ermənilərlə əsir ya meyid dəyişmək məsələsi var imiş. Tədbirdə iştirak edəcək heyətin içərisində Babək Səmidlinin adı olmayıb. Meyidlərin dəyişilməsində
bir mayor iştirak edəcəymiş. Lakin mayorun yerine Babək Səmidli göndərilib. Sonra da mənmalı şəkildə aradan götürülüb. Baxmayaraq ki, o ərazini Babək Səmidli öz əlinin içi kimi bilirdi və demək olar ki, o ərazidən mina təmizlənmişdi. Amma onun ayağı qırılıbmış. Lakin necə olub bu proses? Bilən yoxdur. Kim mayorun yerine Babək Səmidli göndəribsə, onlar da onu aradan götürüblər. Onun ailəsi də bu fikirdədir. Ermənilərlə görüşdə ruslar da iştirak ediblər. Orada ermənilər Arsaq Respublikasının ulduzu olan pagonlarda gəliblərmiş. Babək onların pagonlarını söktürüb ki, biz Arsaq filan tanımırıq. Lakin mənmalı şəkildə də aradan götürülüb. Biz əminik ki, onun ruhu çox narahatdır və həqiqət ortaya çıxmalıdır. Əzizim vətənlər, dəyərli dostlar, Azərfreedom həqiqətlərin ortaya çıxması üçündür. Biz izləyin. Sabah saat 21:00-da davam edəcəyik. Abunə olun, bəyənin və paylaşın. Təşəkkürlər, çox sağ olun. Haqqınızı halal edin.